Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Zəki bəy də salamlayırıq. Zəki bəy, xoş gəlmişsiniz. Sağ ol, Allah razı olsun. Allah səbrimizi kəssin. Moderatorlara da təşəkkür edirəm ki, izləyirlər, baxırlar ki, trollar bura daxil olmasın. Bu qədər. Deməli, değerli həmvətənlərim, değerli soydaşlarım, biləsiniz ki, çox gözəl iş gedir, ondan danışacağız. Kısaca, çok dərinə girmək istəmirik. Çünkü biz sürprizlərlə sizi sevindirmək istəyirik. Ona göre sadəcə eyham vuracağıq ki, biz hərəkətimizdəyik. Deməli, ən əsas bugün yoğunlaşacağıq. Qubad bəyin ad günüdür sabah. İlham Əliyevin dustağı, İlham Əliyevin oğurlatdırdığı, İlham Əliyevin günahsız həbsə saldığı, İlham Əliyevin girovu, bilirsiniz de artık Kürdaxanıda neçə alimler var, neçə professorlar var. Değerli vətənlərim, Kürdaxanıda ümumiyyətcə həbsdə yatan alim ve professorların sayı artık gündən günə qutarır. Elə neçə Harvard'ı qutaran adamlar var, türmədə yatır. Onların birinin beyninin çəkisi bütün Azərbaycan yap hakimiyyətinin beyninin çəkisindən ağırdır. Əzizim vətənim, bugün əlbəttə ki Qubad İbadoğlu üzərində yoğunlaşacağıq. Amma yenə də İlham Əliyev ağzından Putin'in cinsi orqanından yapışdı. Amma Ermənistan artıq təlimlərinə başladı. Hani nə oldu dəmir yuva? Göt uşağı göt. Əqəhbən balalar. Nə oldu bə? Xan kəndinə girirdi İlham Əliyev. Ha? Nə oldu? Ha? Düdük oğlu düdük. Sürtük yığını sürtük. Ay Ali baş komandan vur. Dəmir yumruq. Nə bilim xəmir nə? Pambıq nə? Cicdullah oğlu cicdullah. Özünü tanımayan oğlan. Qəhbənin balası. Anası ağzından hamilə qalan. Qoy hələ bir belə ürək sözlərimi deyim. Nə oldu əbə sən Ali Baş Komandanın ha? Nə oldu əbə Amerikaya meydan oxuyurdu Erdoğanla. Hələ Erdoğan Şuşada bilir. Amerika deyir kimlə dans elədiyini bilmir. Biden'in ətəyini, qapısını yalayarsınız imkanınız olsa. Əbə nə oldu? Buradan deyirəm ha mən. Qəhbənin balaları. Cırıqlar. Hatta bazı muhalif hesab elədiyimiz adamlar da var idi içinde. Ne oldu sizin Ali Başkomanda? Ha? İran'a meydan okuyurdu. Fransa'ya meydan okuyurdu. Ha? Ha? Fransa düşmendi. Fransa'da 15 milyar Əliyevlərin əmlakı var. İran'a düşmən çıxardır oldu. Bak indi müdafiə naziri gəlir. Qabağında donmalacaq. Ha? Ne oldu be? Evet. Dəlidirlər, nə dilər bunlar, bu əclaflar? Siz başınız özünüzü idarə edir mi? Hani indi deyin görüm, qəhbənin balası. Anası ağzından hamilə qalıb doğan Fuad Muradov, Alikin yetimçəsi. Nə oldu? Mənə deyin görüm, de nə oldu, qəhbənin balaları? Bak indi bu kəsin TikTok'larda paylaşır. Kəsin TikTok'larda kompakt deyim, kompakt. Kəsin TikTok'larda paylaşın. Bu arada onu deyim ki, dünən İlham Əliyevin maşını gələndə o yolda maşın Chevrolet xarab oldu ha, qırmızı. Təkcə deməli göstərimə o danışığıma 3 milyon 500 min adam baxıb. Bax 24 saat ərzində. 24 saat ərzində 3 milyon 500 min adam baxıb. Yəqin ki gördü, deyəcə balaca bir TikTok deyilə mənim qalmaçlı 1 milyonu keçir. Qardaşlar, bütün TikToklar dağılır. Gördünüz mü trend oldu? İndi kəsində paylaşın trend olsun, trend. Düdüklər, sürtüklər, dəyyuslar, atasını tanımayanlar. Nə oldu bə, Zəngəzuru alırdılar. Nə oldu bə, belə şey, bu masonların işarəsini gətirib şey elədiniz. Güya Ermənistanı belə böləcəklər, tərsinə aynan, nə bilim, nəyinə. Nə oldu sizin bu Ali Baş Komandan Dərələyazı alırdı, Basar Keçəri alırdı, bu Zəngəzuru alırdı, İravana bayraq sancırdı, Ermənistanın havadarlarını hədələyirdi. Ağzından hamilə qalan atasını tanımayan köpək uşağı. Nə oldu İlham Əliyev? Zadını skorusu atdı. Zadını fitesi atdı, türkler demiş. Geri getdi. Nə oldu sizin Ali Baş Komandan? Ben oldu Xan kəndini alırdız, Qarabağı alırdız, Zəngəzuru alırdız. Nə oldu? İlham Əliyev İranın başqa rəcərəsinin qabağında dombalır. İlham Əliyev Makronundan danışanda əllər əsir telefonda.
Korkusunla Ermənistan Amerika ilə təlimlərə başladı. İlham Əliyev yenə Putin'i öz əlindən saxlamır ha. Ağzınla saxlayır. Bir də əli kəsərlər. Pis vəziyyətə qalar. Ağzınla saxlayır. Bir yolu öləndə başın kəssinlər. Yəni başınla getsin. Ay, ay TikTokçular. Ay Facebook'da sosial şəbəkədə anası ağzından hamilə qalanlar. Özünü vətənpərvər göstərənlər. Sonradan osturub vətənpərvər olanlar. Evdə arvadına, arvadının əlindən pultu ala bilməyən. Amma çıxıb sosial şəbəkələrdə Qarabağı, nə bilim, Zəngəzuru, İrəvanı fəth eləyən anası qəhbələr. Əbə nə oldu? Sizin o ali baş komandanınız. Ha? Zəfər parkı o maketləri necə Paşinyanlar üzr istədi çıxartdı ya. Ay İlham götdü. Va deyirəm burada. Paşinyan düşmən də olsa Paşinyanın atılan dırnağının o olan qeyrət İlhamda yoxdur. Çünki o xalqın içindən gəlib. Çünki onu xalq seçibdir. Çünki o meydanlardan, sokaqlardan gəlib. İlham da bardan gəlib. Qəhvəxanadan gəlib. Diskotekadan gəlib. Arvadını götünü qumara qoyandı. Qızını qumara qoyandı. Bar qanunlarından, diskoteka qanunlarından ölkə idarə edir. Nə oldu be? Hə, qurbağa gönlə daş düşdü qəhbənin balaları. Əbə bilmirdiniz ki, qabil var burada. Hə? Əbə bilmirdiniz qabil var burada. Sumqayıtda bir aydı. Bir aydı Sumqayıtda, bir aydı. Neçə ailə ölübdü kütləvi şəkildə. 4 metrəyə bastırılmış uranium 235-in plütoniumunu ortaya qoydum. Məndən 8 saat sonra başladılar saytlar, Baku TV-lər, müsabatlar paylaşmağa. Gizlədirdilər. Gördünüz mü? Qabil necə dəyərli adamdır. Qabil necə bu xalqa lazımlı adamdır. İndi bütün Sumqayıt əhalisi hamısı testdən keçməlidir. Radiasiya, bədənində olan radiasiyanın dərəcəsini yoxlatdırmalıdır. Və oradan çıxan plütoniumu hara bastırdılar? Azərbaycanın çox yerlərinə bastırıblar. Birbaşa Heydər Əliyev 69-cu ildən birinci katib seçiləndən 54 ildir. Bütün Rusiyanın bütün kimyəvi o radioaktiv tullantıları bioloji, radioaktiv bütün radiasyonları var hamısı Azərbaycan ərazilərinə bastırılıbdır. Əbə nə oldu? Ha deyirəm, Ali başkomandan sökəcək, hazırıq döyüşə, nə bilim nəyik, nə bilim İrəvanı belə alacaq, Xankəndi. Əbə qəhbənin balaları, nə oldu, qurbağa gönlə daş düşdü. Və bilmirdiniz, ananızın ağzına qabil sevənlər versin müəyyən bir damarını. Damardan girsinlər ananıza, başınıza qabil sevənlər. Cındır uşağı cındır. Bilmirdiniz, bütün dünya paylaşanda Prigojin təyyarədə partladı. O Utkin, Dimitri Utkinlə öldü. Bütün dünya paylaşanda Amerika belə, İngiltərə belə paylaşanda Qabil dedi, ölmədi. Gördünüz mü? Sonra İngilis də mən deyəni dedi. Amerika mən deyəni dedi. Gördünüz mü? Ukraynanın kəşfiyyat rəisi də rəsmi bəyanat verərək mən deyəni dedilər. Bilmirsiniz Qabil kimdir? Əbə bilmirsiniz, Qabil bu, mən hələ təəccüb eləyirəm. Təəccüb eləyirəm. İlqar, baxın, Qabilin başına nə qədər pul qoyulub. Qabilin başına milyonlar qoyulubdur. Mən bildiyim qədər mən 10 milyondan çox pul qoyulub mənim başıma öldürməyə. Amma o da bax, nə də onun adı? Bizim İlqar Hacıyevə, eşq olsun İlqar Hacıyevə. İlqar Hacıyevə başına 50 milyon qoyulub, 50 milyon. Bu nə deməkdir, bilirsiniz mi? Baxmayaraq gözümü fəda eləyirəm. Amma İlham Əliyev maddiyyatdan çox qorxur. İnqilabın iki şərti var. Gördünüz, nədir o, Fuad Qəhrəmanlıya deyəndə çəkəliyir o. Bircə şey bilirlər, ha. Azərbaycanda bu qamca ərəf parmaq çətində çək, ay, burdan tutuldu, xəbs edildi, nə bilim, nəqa öldük. Tumandan keçirilə başına, bədbəx olayla, xaricdə danışmaq hasad edilsin, hamınızın balalarınız, qohumlarınız, nə minlərlə cəbhəçi buradadır, elə danışardı da, elə hasandısa. Burada birbaşa qoyurlar, gülləliyirlər, kəsirlər. Nə var, siz yenə salırlar içəri, verbov gelib çıxardırlar kölə, qutardı getdi. Göyə bilmirəm sizin hökumətdən. Necə münasibətlərinizi sizlərdən kimlər, hansı rəislər necə qarşılayır, görüşür, öpüşür.
Ona göre değerli vətənlər, Qabil Qabildir, maddiyyatdan qorxur. İnqilabın iki əsas şərti var. İki əsas şərti, iki şərti var. Birinci, maliyyə. İkinci, xarici dəstək. Gördünüz, maliyyəmiz tapılan kimi xarici dəstəyimiz oldu, gördünüz mü? Dünyanın ən 10 tanınmış adamı artıq bizi qabağa çəkəcək. Hətta bizi ilə dərs keçəcəklər, açıq deyirəm mən bu. Bizim, baxın, bütün hələ ən güclü, dünya səviyyəli medyaları demirəm. Dəyərlən vətələr, maliyyə, ikinci nədir? Xarici dəstək. Maliyyə olandan sonra görürsünüz, xaricə də çıxış eləmək olur, dəstək tapmaq olur. Və bəli, əvvəldən də var idi. Amma başqa cürə idi də, indi xırdalamayayım onu mən. İndi başqa cürədir. Qardaşlar, cəmatı aparıb döydürməklə də öyləyə Azərbaycanda. Qeyrətdə olanları içəri saldırıb həbs elətdirməklə də öyləyə nəndən, bizim partiyadan bu qədər həbsdə yatan var. Bizim partiya belə, bizim partiya elə. İndi Sabah Qubadibadoğlu nə düşünürdü? Sabah Qubadibadoğlu'na görə dünyanın 52 şəhərində, dünyanın 52 şəhərində, dünya səviyyəli alim Qubadibadoğlu'nun həbsinə etiraz olaraq dəstək aksiyası keçiriləcək. İndi görün Bakıda necə keçiriləcək və xalq cəbhəsi necə dəstək verəcək. Hani biz deyirdik, dünən sırağa gün Fuad Qəhrəmanlı dedi ya, Qubadibadoğlu'na görə dünya baskı etdi və bizi partiya qəbul edilməməliydi. Əlavə özünə problem yaratmamaq üçün Qubad bəyə görə bizi qeydiyyatdan keçirdilər. Yaxşı, partiyanı Qubad bəyə görə keçirdilərsə qeydiyyatdan, bunu Qubad bəy dedi. O sözü yadınızda saxlayın, o hissəni kəsin götürün. Və yaxşı, onda sual ortaya çıxır. Ona görə Əli Kərimli qəzəblənmişdi də Qubadibadoğlu'na. Söz böyük sözüydü, ha, elə belə söz deyildi, ha. İndi bəyək söhbət ondan gedir ki, İndi görürüm, xalq cəbhəsi necə dəstək verəcək Qubad bəyin ad gününə? 52 şəhərdə etiraz aksiyası keçirilir. Görək, neyə gəlir? Deyirlər, biz partiya kimi qlobal şərtlər var, MİT. Aksiya deyəndə bir dənə xanımlar qrupuna deyirsən, dəstək verin aksiyaya. Partiya aid jurnalistlərə deyirsən, gedin çəkin. Burada nə var ki? Həmən xanımlar idi də, mənim qrupumdaydı hamısı. Sonra arasında Vidadinin bir yerlisi düşdü. Vidad İskəndərli dedi, Detixan adamıdır. Bəli, onun... Allah, Allah. Ara, qadın səs atır, su qalıq eləyir. Kimə? Lazım orqanlara. Orqanlardan da səsi mən atırlar ki, ala, bax, sənin qrupundan sənə qarşı necə su qalıq eləyən var. Ay, qardaş, açıq deyirəm sizə. Bəlkə də mən prezident olsam, ya mənim sevdiyim, dəstəklədiyim adam prezident olsa, mən Azərbaycanda artıq prokuror kim olmalıdır, prokuror kim olmalıdır, onu təxmini bilirəm. Mənə cinayətçi qaldıran, mənim yoldaşıma cinayətçi qaldıran, niyə görə bilirsinizmi? Mənim əleyhimə imza atan, o saxta yazı yazan üzünə tüpürüb otağından qovalayırdı. Elə kişilər var hökumətdə. Ay qardaş, hakimiyyəti yap müxalifət oldu, hələ biz müxalifət ola bilməmişik. Nə yaxşı, qarşılıqlı oturduq, lazımı yerlərlə danışdıq Tural Sadıqlı ilə və İlqar Hacıyevi cəlb elədi, onun da beyninə bir şey yeritdin eləmi? Sökə gedəcək, o adam tankdır, tank. Sökə bütün malını fəda eləyəcək. Dəyərli vətənlər, dəyərli soydaşlar, yəni artıq mühacir hökuməti bu yaxın vaxtlarda sizi sevindirəcəyik. Az qaldı sizə, and olsun Allaha sevindirəcəyik sizi. Çox gözəl, sevindirici xəbərlər alacaqsınız. Daha dəhşətdir, sadəcə o qədər axın olacaq ki, o qədər xalq bizə tərəf gələcək ki, o qədər alimlər, ziyalılar, professorlar, mühacir hökumətində yer alacaq ki, inan Allaha deyirəm, dəhşət olacaq. Neysə, ona görə deyirəm, hani qurbağa gönlə daş düşdü ya, hani bə Qarabağ alırdınız, gündəm ora zəbd eləmişdiniz.
az halk yaddan çıkmıştı. Neçe gazi intihar elədi, öldü. Elə Qarabağa başımız qarışdı, o da getdi. Ayə, mən dedim ki, bu İlham Əliyevdə savaş eləməyə göt yoxdur. Ayə, mən dedim ki, bu İlham Əliyev arvadı Mehribanın əlindən pultu almaq imkanı yoxdur, o qeyrəti yoxdur. Bu adam savaş eləyə bilməz. Sadəcə bu savaşı eləsə Putin eləyir, Erdoğan eləyir. O da Erdoğanı elə hədəf aldılar ki, Amerika gəldi oturdu, elə hədəf aldı ki, dedi ki, Amerika nə dedi? Ha, o, sözə fikir verin ha, sözə fikir verin ha. Amerika dedi ki, hətta Rusiya Ermənistana yardım etsə də, mən əlavə, mən də nə lazımdır yardım edəcəm. Yəni Türkiyə elə bilmə ha, orada Rusiyaya qarşı götünü burcudacaqsan Erdoğan hökuməti. Bizsə eyvallah deyəcəyik, sağ ol deyəcəyik. Bizim maraqlarımız maraqlardır. Demokratiya maraqları. Ermənistan demokratiya tərəf gedir. Ermənistan bütün qapıları, pəncərələri Avropaya açıbdır, NATO-ya açıbdır. Ona görə Ermənistan hər yerdə alnı açıq, üzü ağdır. Hamı bilir ki, İlham Əliyev qan yolundan gəlib. Dədə bala 105 il yaranan ölkənin 54-55 ilini dədə bala Şamiyanın nəvələri durubdur. Buradan deyirəm, Şamiyanın nəvəsi. Ey Şamiyanın nəvəsi İlham Əliyev, sənə barmaq silkələyirəm. Bu barmağımı sənin dalına soxacağım 2-cə ay gözlə mənə. 2-cə, 3-cə ay gözlə mənə. Bak, bu barmağımı sənin götünə soxacağım əlgəkini. Arvadın götünə soxacağım bu barmağımı. Sənə barmaq silkələyirəm. O Qubad İbadoğlunu və digər dəyərli şəxsləri o həbsdən azad etkinə. İnan Allaha, sizin hökmümüz olar verəcək. Bax, şəxsən mən də prezident olsam. Mənim dəstəyim olmadan kimsə orada oturanmaz. Daha doğrusu bizim qrupun dəstəyi olmadan. Bax, deyirəm, o niyamətdinlər, o əlzaminə, mən əli kərimli zadı şey eləməyəcəm. Ay, bu cəbhənin başındaymış, bu maviniymiş, bu milli şöv. Mən elə şey veşmanan deyiləm. Elə onların həbsində kimlərinsə parmağı var, onu da gözəl bilirəm. Bir başa İlham Əliyev sənin balanın, sənin cəzanı hansı cürə işgəncə veriləcəksə, hansı cürə cəza veriləcəksə, onu əzaminlər deyəcək, onu niyamədinlər deyəcək, bir başa iki dodağın arasında olacaq. Hətta yuxarıları sizə hörmət qoysa belə, qoymasa belə, mənə dəxli yoxdur. Zəki bəy, buyurun, xoş gəldiniz. Buyurun, Zəki bəy, biraz çənə... Sağ ol, Allah razı olsun həqiqətən də. Yəni ki, bu çox belə ərtərəflisən, bu barədə deyirsən, istər-istəməz. Yəni, biz hamı başa düşməlidir ki, bu nə deməkdir? Yəni, xalqımıza qarşı, millətimizə qarşı, yəni bu aparılan represiyanı gerək hər bir kəs anlasın, hər bir kəs dərk eləsin, başa düşsün ki, biz hər dəfə bu sözləri təkrarən deyirik ki, yəni xalqımız yəni anlasın bunu və təbliğat aparsın bu sözlər üstündə. Allah şükürdür ki, həqiqətən də bu çox təqdirə layiqdir ki, doğrudan da xalqımızın içərisində yəni müəyyən insanların dərindən bunu anlaması ki, həqiqətən müazirət hökumətinin yaranması barədə mənə zənglər də olundu, söhbətlər də elədik. Yəni, hər tərəfli, yəni, indi müəyyən şeylər var ki, biz onları açıqlamırıq. Çünki bu gərək kontekstdən qırağa çıxmamalıdır. Bu hələ ki, qapalı şəkildə durur. Ona görə biz bunu açıqlayıb demirik. Əsas məsələ nədir? Amma həqiqətən də Qabil Allah saxlamış qardaşımız çox düz deyir ki, yaxın vaxtlarda biz bütün Azərbaycan xalqının bütün təbəqələri istəyir. Elita təbəqəsində olanlar, bu rejimdən narazı olanlar istəyir orta təbəqəni, istəyir kasıb təbəqəni və müxalifətin içərisində olanların bir çoxları sevinəcəklər. Yəni, nə barədə biz danışacaq, nə barədə biz yəni ortalığa hansı sənədləri qoyacaq, bunu gərək hamı dərk eləsin, başa düşsün. Yəni, onun üzərində də işlər gedir, işlənilir də, beyin mərkəzimiz də bu konsepsiyanın əsasında işlərini görürlər. Yəni biz ancaq bircə şey, yəni hər dəfə biz bunu təkrar edirik və bu da labüt təkrarımızdır. Nəyə görə? Çünki bu diktator Rusiyanın qubernatoru, yəni PPK-nın Yezidi Kürd komandasının çurbanı, yəni başa düşməlisiniz ki,
ermeni öldürə bilmədiyi 74 qazını Rusun yani atası Qeydər kimi Tula gubernatoru Yezidi Kürt yani Yezidi Kürtlərin gubernatoru İlham öldürdü. Mən bunu dərk eləmək lazım ki biz nə demək istəyirik? Yani ki bayrağımızın üstündə mən bunu hər dəfə ona görə təkrar edirəm ki siz bu söhbətləri yayarsınız bu xalqın içərisində ki biləsiniz ki yani Azərbaycan hakimiyyətimiz olsaydı, Azərbaycan dövlətimiz olsaydı bu represiyalar həyata keçməzdi. Çünki bu qan mınların üstündədir. Həm 5000-ə yaxın bizim əskərlərimizin, zabitlərimizin bu günə düşməsinin qanı mınların üstündədir. Həm Qarabağ torpağının Rus imperiyasına, Rus şovinizminə bağışlanması, verməsi bunların üstündədir. Yəni bunlar o qədər alçaq mındar insanlardırlar ki, bunlar nə mafiya metodu ilə hərəkət edirlər, nə də ki, necə deyərlər, bir diktator yəni metodu ilə bunlar hərəkət eləmirlər. Bunlar təmiz vəhşi, vəhşidən də oyana keçən, yəni cungliyə girəndə sən bilirsən ki, cungliyanın öz qanunları var da, məsələn, meşkiyə girirsən, görürsən ki, böyük bir ağacın üstündə cırmaq var, bilirsən ki, bu pələngin ərazisidir, pələngin torpağındasan. Başqa bir yerə gedirsən, görürsən ki, müəyyən xırda burada sümüklər qalıb, bu bilirsən ki, canavarın, məsələn, olan məskən yeridir. Və özün üçün yerlər axtarırsan ki, necə oradan sağ-salama çıxasan. Amma Azərbaycan xalqı plendir, plen. Yəni, dustaqdır, türmədədir bütün Azərbaycan xalqı. Yəni, o səviyyə gəlib, 5-6 milyon insan Azərbaycanı tərk edir. Yəni, səbəb nədir bu? Yəni ki, biz dərindən baxanda baxıb görürük ki, Azərbaycanda PPK-nın Yezdi Kürt dövləti yani işləyir. Azərbaycanda PPK-nın Yezdi Kürt ajanları, Rusiyanın yani vassalı, bunlar Rusiyadan nə əmr alırlarsa, çünki 44 günlük döyüş özünü göstərdi, yani Ruslar orada öz Wagner əskərlərini itirdilər və öz hərbi silahlarını itirdilər. Nə vəziyyətdə oldu? Hələ o muzey var idi, yani Bakıda bu qubernator ki muzeyi yığdı, hələ orada bəzi silahları qoymadı orada göstərsinlər. Yani Rusiyanın silahı bütün dünyada aşağı düşdü. Və gördülər ki, həqiqətən də Rusiyanın silahı çox zəifdir. Yani ikinci ordu, dünyanın ikinci ordusu. Yani dildə də yani yalandan danışırlar ki, Rusiyanın ordusu ikinci ordudur. Halbuki Azərbaycanlarımız Rusiyaya gedəndə özünüz də bilirsiniz ki, necə rusları cəzalandırırdılar, necə onların üstünə yani ki, şirlə qafasını işlədirdilər. Amma süni rusları belə şişirtmişdilər. Odur ki, biz gəlir anlayaq, dərk edək ki, biz kimlə üz-üzəyik? Hansı düşməndir bizim qarşımızda? Yani ki, 30 ildir, 30 ildir siz bunun şahidisiniz, hamınız ki, bunlara yani həkim dili ilə desə, yani terapiya yolu ilə, yani ki, şirin dillə, ədəbərkanla, əxlaqla bir çox siyasətçilər öz verilişlərində danışırlar ki, yani ki, İlham Əliyev belə elədi, İlham Əliyev elədi. Yani nə qədər bunu deyirlər, bunu deyici nədir? Elə bir ki, divara bu söz deyilir. Amma onun türkü ürfəşir, bədəni əsir, titriyir ki, Elşad qardaşım Qos TV açıb, nə bilim, orada nə bilim, Malara TV-sini açıb, nə açıb, səhərdən axşama canlar nə lazımdır deyir. Bundan, yani bunlar bədənlər əsir. Sonra da ki, inan günən ki, bir iskən çayı axıracaq içə bilmirlər. Çörəyi rahat gəmirlər ki, Qabil qardaşım başlayan deyəndə ki, yalancının belə-belə olsun. Yalancı bunu dedi. Yalancıya bu olsun. Ayşı, onda bunlar hamısı da şaximat vəziyyətinə düşürlər ki, ay əskər, buna baxıram. Biz hara ilişmiş yaşı. Yani ki, təsərrüfə gətirin ki, hər bir siyasi yolun öz nöqtəsi var da. Yani ki, məsələn, Tural bəyimiz məsələn üçün açıqlayır öz kanalında, Azad Söz kanalında müəyyən söhbətləri necə lazımdır aparır. Yani siz baxıb görürsünüz ki, necə də məsələn üçün o verilişə baxanlar da var. Qabil qardaşım məsəl üçün Allah saxlamış necə bunlarla mücadilə eləyir, hansı aspektlərdə bu söhbətləri aparır, necə düzgünlüklə qoyur. Yani heç birinizin xəbəri yox idi ki,
Neyse. Necə də Qabil sevənlər, Qabilin uğrunda, yəni özləri deyək biz Qabilin əskəri, yəni ki biz xalqımızın əskəri, bu yolda biz döyüşə hazırıq, ölümə hazırıq. Bax o cür nə şəxsi insanlar, onların hər biri şəxsiyyətdir, hər biri şəxsiyyətdir. Və Qabilə zəng etdilər ki, Sumqayıtın plan yerində, məsələn üçün, 4 metrə dərinlikdə şeydir, nədir orada, nüvə, yəni nüvədə, yəni atımlı sualtı gəmilərində işlənən, yəni maddələr orada bastırılıbdır. Yəni görürsünüz mü, bu necə də bunu xalqdan, millətimizdən gizlədirdilər ki, insanlar şualansın, insanlar zəhərlənsin, insanlar, yəni rəxit doğulsun. Çünki o şuanın orada olması ilə hər bir boylu qadın mütləq rəxit uşaq doğacaq. Ya ayağı bir-birinə bitişir, ya iki başlı çıxacaq, ya necə deyərlər, bir qolu olmayacaq, ya barmaqları olmayacaq. Bu dəhşətdir. Gədəbəyin özündə də. Təsəvvürə gətirin ki, bunlar Gədəbəydə o cürlə, yəni ki, bütün maddələrdən istifadə edib qızıl çıxartmaqla böyük bir göl yaradırlar. Elə onun isti yay günündə buxarlanması, təzədən yağış kimi rayonlara yağması, təsəvvürə gətirin ki, bu nə qədər əkin sahələrinə ziyan vurur, nə qədər qadınların genetik koduna ziyan vurur. Yani xəstəlik gətirir, xərçəng xəstəliyi, yani qan çatışmamazlığı, ağ qanın əmələ gəlməsi, bir çox xəstəliklər gətirir. Kişilərin kişilikdən düşməsi, yani bu balaca şeydir, qidaların, yani başqa dövlətlərdən buğda alırlar, onun 4-cü, 5-ci sortunu alıb gətirirlər. Təsəvvürə gətirir ki, nə qədər ziyan vururlar. Almaniyada dərman, yani istehsalına məsələn gedirlər, pul qoyurlar dərman almağa. Ora pul verirlər ki, o dərmanda müəyyən maddələr olmasın. Yani tam sağalma getməsin Azərbaycanda. Görürsünüzmü bunlar nələrlə məşğul? Yani bu millətimizi qırıb, məhv eləməklə məşğuldur. Mən həmçinin də onu deyərdim ki, yani Qubat bəyin indi sabah ad günüsüdür, inşallah Allahın köməkliyinlə, yani Avropada, Amerikanın özündə böyük aksiyalar keçəcəkdir. Və Azərbaycanın özündə də bu aksiyalara qoşulmağa mən müxalifətdə olanları, mücadilə edənləri, mübariz insanları, yəni ki, heç olmasa da yəni ki, ifşa eləməməklə də yəni ki, böyük bir yəni ki, partiyaların özləri də bacararlar ki, bir məktub yazsınlar yəni bu rejimə, PKK-nın Yezidi Kürd rejiminə. Çünki biz gözəl bildik ki, Azərbaycan dövləti artıq yoxdur. Qətiyyən yoxdur. Biz gözləməyək ki, yəni bu, necə ki, bəziləri özlərini strafovka eləmək üçün çıxıb deyirlər ki, biz cənab prezidentin arxasında deyilmişik ki, polis bunları əl dəyməsin. Biz bunu başa düşürük. Amma artıq bu sözün heç yeri də yoxdur. Çünki qabağınızda olan polislər hamısı PPK-nın Yezidi Kürd komandasının üzvləridir. Yəni onlar Azərbaycanın talış balası deyil, avar balası deyil, ləzgi balası deyil. Yəni mən sizə bunu açıq deyirəm. Yəni ki, türk balası deyil, kürd balası deyil, Azərbaycan tərkib hissəsi olan bu qəbilələrdən olan nümayəndələrin üzvləri deyil ki, sizə məsələn üçün ürəklə qəlbən yanaşsınlar, bir insani cəhətdən yanaşsınlar. Onlar hamısı PPK-nın komandasıdır və onlar da nə desəz də deməsəz də onlar sizə qarşı olsun düşmən mövqeydədirlər. Yəni onların canı yanmır sizə. Başa düşün də canı canımızdandır, qanı qanımızdandır. Həm də ki mən yenə də buradan müsavatda olan, halk cəbhəsində olan hər bir insanlarımıza, biz onları həqiqətən qəlbən sevirik, qəlbən də onları yanaşırıq, biz onları dərk edirik, başa düşürük, onların içərisində hansı yani vəziyyətdir, yani bir çoxlarını necə məsələn üçün ailəvi vəziyyətdən, ailələri tərəfindən və yaxud yaxın qonları tərəfindən sıxışdırırlar, qoymurlar ki, müəyyən sözləri açıqlasınlar, müəyyən sözləri desinlər. Biz bunu dərk edirik, başa düşürük, bilirik. Amma ki, radikal olmağımız, yəni Qabil qardaşım dediyim kimi, yəni o paylaşmalar eləyəndə bir dərindən fikirləşin ki, siz nəyə paylaşırsınız? Yəni nəyə görə siz bu qubernatora dayaq olursunuz? Yazılarınızda bu görünür də, Qarabağda, hə, Allah sizi qorusun. Və sonra da yazır ki, ay İlham Əliyev, doymadın bizim bu cavan ikidlərimizi qurban verməyə? Doymadın sən bununla? Yəni bu sözü yazmaqla bir 200, 300, 400, 500 min adam yazmaqla bu kördür ki, başa düşəcək ki, yəni xalqın tərkib hissəsinin düşüncəsi nədir? Çünki xalq oyanıb artıq. Mən bunu təmiz, açıq, mərdi mərdanə deyirəm. Niyə? Çünki
Bizim yani kəşfiyyatımız Bakıda yani apardığı yani müəyyən insanlarla söhbətlərdə baxıb görür ki, Bakı kəndləri Bakının özündə Bakılılarımız Allah'a şükür elhamdülillah asılar ki mübariz insanlardılar. Onlar da Qabil qardaşımın adını çəkirlər. Çox belə qəlbən deyirlər ki, biz həqiqətən Qabilin əmrini gözləyirik. Bu mənə həm bugün, həm dünən bu barədə, məsələn, gecə vaxtda mənə zəng olub bilmişim bu barədə ki, həqiqətən ağsaqqal deyir ki, biz gözləyirik sizin yəni əmrinizi, biz hazırlaşırıq buna, döyüşməyə biz hazırıq. İnşallah hatsam bu xəbəri siz versəz, biz PPK'nın Yezdi Kürt komandasını məhv edəcəyik Bakıda. Çünki Bakı elə bir yerdir ki, Bakı təmizlənməlidir. Bakı təmizlənən kimi başa düşün ki, bütün rayonlar da təmizlənəcək. Çünki rayonda insanların biraz ayağa qalxmağı olduqca çox çətindir. Çünki mən rayonlarla da söhbətlər eləmişəm. Deyirlər ki, inanın ki, bu icra hakimiyyətidir, prokurorluqdur, polislərdir, hərəsinin nə qədər özünün əskərləri var, şilləbranları var. Və bizim başımıza itin oyunu açırlar. Çox olduqca ölü halda olan, yəni kənd təsərrüfatına ayrılan heyvanlar nəysə inkişafı üçün meyit vəziyyətində gətirib verirlər bizi. Yəni borca salırlar, kreditə salırlar bizi. Başımıza oyun açırlar. Amma Bakı, Bakılılar mütləq və Bakıda doğulub böyüyənlər və Bakıda yaşayanlar bilməlidirlər ki, Bakı PPK'nın Yezdi Kürt komandasından təmizlənməlidir. Bunu xalq cəbhəsi də başa düşməlidir. Müsavat da mücadilə edənlər də dərk etməlidirlər ki, Bakını təmizləmək lazımdır. Ondan sonra biz yeni yani düzəmə qoşula bilərik. Yeni düzəmdə yani yeni işlərimizi görə bilərik. Transit yollarımızı bərpa eləyə bilərik. Zəngəzur yolunun açılması olacaqdır. Yani bunu İlham Gubernator heç bir vaxt həyata keçirdə bilmir. Çünki o Rusun agentidir, Rusun köpəyidir, Rusun yani necə deyərlər, çurbanıdır, PPK'nın çurbanıdır. Bu hətta öz ailəsini bir yerdə götürüb xaricə gedə bilmir. Yani bunu zindanda saxlayırlar bunun özündə. Bunu da biz yaxşı bilirik. Yani ki, ya arvadını, adlərini, mehribanı bıraxırlar ki, get biraz gəz gəlginə. Ya qızını, Leylanı ayrıca tək bıraxırlar ki, get gəlginə. Və İlhamın özünə də harasa gedirsə, deyirlər ki, boşum gedirlər. Ya da gedəndə də müəyyən şərtlər qoyulur ortada. Qızları qalır bunlarda girov və benəçilə, yəni mehribanla gedib gələ bilir. Çünki bilir ki, bunlar girovdurlar artıq Bakıda. Yəni bu ailənin içərisində də belə vəziyyətdir. Bunu biləsiniz siz də. Odur ki, özür istəyirəm. Yəni odur ki, gəlir hamımız başa düşək ki, biz kimə qarşı mübarizə aparacaq və inqilabımız nədən olacaq və müacir, yəni hakimiyyətimizin bütün işləri necə görüləcək, o barədə ayrıca söhbət edəcək. Buyur qardaşım, qardaş, sözüm var sənə. Hələ mətələrim öncəliklə onu deyim ki, öncəliklə diktatorlara heç kim salam vermir. Diktatorlara heç kim salam vermir. Gördünüz ki, bugün Erdoğan G20 toplantısına qoşuldu, qatıldı. Nə Biden ona salam verdi, onu adam yerinə qoydu, prezident yerinə qoydu, nə də Avropa Birliyi, Avropa Erdoğanı adam yerinə qoymadı, salam belə vermirdilər. Gör nə gündə biabır oldusa Erdoğan, nə günə düşdüsə Erdoğan, hani deyirdi Amerika kimlə dans etdiyini bilmir. Erdoğan nə günə düşdüsə elə bir həftə bundan qabaq Putin qapıdan qovduğu taxılan hər şeyi iptal elədiyi Erdoğan o günə qaldı ki, təzdən Erdoğanın yanına gedəcəyini, təzdən baba bu istizit qoyma. Vəziyyət ağır olacaq, baxın. Akışının başlayacağını söyledi. Atacağımız adımlar ekonomik alanda. Baba göstərəcəm. Baxın də, təkrar. Meselesi Rusya Devlet Başkanı Putin'le bir kez daha görüşeceğini açıkladı Erdoğan. Türkiye'nin çabalarının bilinmesi gerekir derken telefon diplomasisiyle Afrika'nın... Samaliyot'tan gelir ha. Gör ne güne koyularsa Hindistan'da Erdoğan'ı. Ne Biden salam verip adam yerine koyup. Ne Avrupa. Gör ne güne koyularsa adam deyip ki bunlar hiç beni yakına bırakmadılar. Yine gedim hiç olmaz Erdoğan'a Putin'e yalvarım. Takın anlaşması, turizm anlaşması var. Böyle şeylerden heç olmasa necə deyərlər, yenə üzünü tutub Rusiyaya Erdoğan. Ona görə diktatora heç kim salam vermir.
Rusya buradan reddelədi. Oradan o birisi reddelədi. Bu tərəfdən biz nə tərdi? Mən sizə deyim də nə tərdi? Deyim mi nə tərdi? Gəlin deyim. Rusiyanın bu bir mafiyasıdır. Rusiyanın bu bunlar hamısı Rusiyanın şaygalarıdır, maşalarıdır. Rusiyanın. Sadəcə bu prezidentlər Rusiyanın maşalarıdır, Putinin daha doğrusu. İndi Putin deyə bilsə bax, sonumuz çatdı da getməliyik. Erdoğan deyir ki, "Yox, mən kök atmışam. Mən kök atmışam. Mən öz adamımı gətirmək istəyirəm." Təsəvvür edirsiniz? İlham Əliyev deyir, yo, nə danışırsan, o İsrailin başbakanla Mehriban Əliyeva cütləşir, onun vasitəsilə bəzi senatorları korrupsiya bataqlığına bulamışıq və s. və ilə axır. Dəyərli vətəndaş, görürsünüzmü, Erdoğan üzü qayıtdı, çox pis vəziyyətdə qayıtdı. Bu da baxın, ermənilər Amerika ilə təlimdədir, baxın, Qafqazda, Qafqaziyada kriz bugün. Ermənilərə baxın, baxın Amerika ilə. Özü böyük təlim daha bu, elə belə təlim deyil. Ermənilərlə Amerika təlimdədir. Baxın, baxın, baxın. Görürsünüz mü? Erməniləri NATO-ya dəvət edirlər. Erməniləri bütün demokratik hər yerə dəvət edirlər. İlham Əliyevi də, Erdoğanı da sağa qovurlar, sola qovurlar. Sağa minirlər, sola minirlər. Dəyərlənmədənən, dəyərli soydaşlarım, deməli, keçək burada başqa bir iki məlumatımız var onun sizlərlə istişarə edək. Hazırsınızsa, hazırsınızsa. Deməli, elə bilirsiniz ki, bəzilərdir, diktatorların sifəti eynidir. Diktatorların min cürə sifəti var, min dənə adı var, amma hamısı eynidir. Baxın, İlham deyir, Avropa bizə paxıllıq eləyir, Erdoğan da eyni sözü deyir. Erdoğan deyir ki, Avropada quyruqlar var, kriz var, insanlar küçədə yatır, İlham da onu deyir. Erdoğan da deyir, Avropa qısqanır bizi, İlham da onu deyir. Yəni, ağızlarından nə söz çıxırsa, nə söz çıxırsa, diktatorların elə bir ki, hamısı bir-birinin ağzına tüpürübdür. Eyni sözcü. Və bundan əlavə diktatoranın yaşam tərzi. Bax, Azərbaycanda biz deyirik, ya məmurlarımız eşşəklə cinsəl əlaqədə olanlardır. İnanmırsa, budur bax, Türkiyədə də elədir. Budur bax, eşşəkdən bələdiyyə sədridir nədir? Eşşəkdən cinsəl əlaqə. Tanrım, mən eşşəyə təcavüz etmə. Siz canınız maşınına baxın onun. Neçə meyvə. Belə maşını Türkiyədə hər adam sürə bilmir, ha. Məmurdur, öz elə belə məmurdur. Görürsünüz, eşşəyə təcavüz edir. Eşşək haqlarını pozur. Tanrım, mən eşşəyə təcavüz etmə. Ki, niyə təcavüz edirəm? La haysiyyət qurur, şərəf yoxmu səndə? Şeytan. Şeytana uydum. Şeytan. Sən qarı yox, şeytana uydum deyə eş... Nə də olsa şey eləyirlər, ha, şeytanın boynuna yıxırlar. Nə olsa şeytanın boynuna yıxırlar. Deməli, Fuad, deməli, nədir, Qubad İbad oğlu barədə danışığımız az sonra yenidən olacaq, yenidən qayıdacaq bu söhbətə. Qubad bəy İbad oğlu barədə bunu daha dəqiqliyi ilə bizə çatdıracaq. Amerikadan qoşulan Quliyev Murad birazdan qoşulacaq. Amma və lakin dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, biz qısaca bəzi məsələlərə münasibətimizi bildirək Zəki bəydən. Deməli, Quliyev Murad bəydə gələnə qədər sabah bilirsiniz ki... İşte onlardan en dikkat çekici olansa 2000 yıldır kapalı olarak tutulan... Mənasız şeydi burada, bunu mən özüm baxmalıydım, efirə verməməliydim. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, biləsiniz ki... Sadəcə mən baxaq. Dəyərli həmvətənlərim, Boris Johnsondur, İngiltərənin başbakanı, yəni Amerikanın atası, babası İngiltərədir.
dünyanı idare eləyən İngiliz olubdur. İngiltərənin başbakanı da NATO'nun baş katibi getirmek istiyorlar. Nəm Ukraynanın fəxri vətəndaşı. Bu adam dünya üçün çox dəyərli adamdır. Baxın, o boyda babolonu, çamadanını özü daşıyır, heç kimə vermir. Amma bizim bir balaca körtü poxlu məmurumuzun 5 dənə çamadan daşıyanı, həm 15 dənə kabinetində milçək qoalyanı var. Buna bak. Gözü özü daşıyır, baxın. Değerli mədənilərim, değerli soydaşlarım, balalarımızı zəhərləyirlər. Bu blogger yaxşı deyir, bunu sizə çatdıraq. Azərbaycan ordusu. Bunu sizə çatdıraq. Dəyərli izləyicilər, bu videonu belə bir vəziyyətdə çəkdiyim üçün sizlərdən dönə-dönə üzr istəyirəm. Xəstəxanadayam, ancaq bu videoda təcili olduğu üçün çəkib paylaşmaq məcburiyyətində qaldım. Xahiş edirəm, hər kəs də bu videonu paylaşsın. Rəsmi orqanların verdiyi məlumata görə Bakının müxtəlif rayonlarında, Bakı kəndlərində bəzi özünü bilməz şəxslər, bəzi üzdən iraq insanlar uşaqlara, xüsusən də yeniyetmələrə, 10-15 yaş arası oğlan uşaqlarına müxtəlif maddələr, yəni patı təklif edirlər, həyətlərdə, küçələrdə oynayan uşaqlara yaxınlaşırlar və onlara bu maddələri təklif edirlər. Sizlər də diqqətli olun, övladlarınızı yalnız buraxmayın. Belə bir hal gördükdə, eşitdikdə duyarlı yanaşın. Ya özünüz tədbir görün, ya da ki, mütləq şəkildə hüquq mühafizə orqanlarının qaynar xəttinə yığın. Özü burada qatıqladı, burada əvvəlini yaxşı dedi, sonradan qatıqladı. Hamımız bilirik ki, o narkomanın üstünə çıxıran kimi polis səni cəzalandırır. O narkomanı o da qalmışdı, vurasan bir şillə. Onda polis səni cazalar. Biz dəfələrlə Qazaqda, Şəmkirdə, Bakıda narkomanları qovalayan insanlar görmüşük ki, narkomanları yox, narkomanı qovalayanı polisə aparıblar, işgəncə veriblər, cərmələyiblər, sutka veriblər. Zəki bəy, buradan belə anlaşılmırmı ki, İlham Əliyev, Mehriban Əliyevadır bu narkotik biznesinin başında xalqı bununla məhv eləmək istəyirlər? Tamamilə düzgün buyurursan, tamamilə düzgün. Həqiqətən də bunların xüsusi aptekilərdə də bu satışları gedir. Yəni bu Mehribanın, İlhamın, Bəylər Əyyubovun, Fuad Ələsgərovun apardığı ən böyük siyasətlərindən biri odur ki, yəni xalqı olduqca çox belə aşağı bir vəziyyətə salsınlar. Narkotiklə, yəni ki, eyrişikliklə, biabırçılıqla, bədən satmaqla. Yəni bu bunların apardığı siyasətdir də. Yəni Yadınıza gəlir də hər dəfə İlham qubernator, Rusiyanın təyin olunmuş qubernatoru və PKK-nın yezici Kürt komandasının çurbanı çıxış eləyəndə qayıdır ki, bizi mənə deyirlər biraz yavaş-yavaş məni inkişaf eləmək istəyəcəklər. Yəni o nəyin inkişafı? Yəni ki, əxlaqsızlığın inkişafını Azərbaycanda məsələsini qoyubdu. Yəni üzdən İraqların məsələsini Azərbaycanda qoyubdu. Qanunun olmamasının, yəni qanunun həyata keçməməsini qoyubdu. Yəni ki, insanları aşağılamaq, nökər kimi, qul kimi, əxlaqsız kimi, ərəblərin Azərbaycanda dolub erişikliklə məşğul olmasını qoyubdu. Yəni təsəvvürə gətirin ki, yəni bir insan bir haqqısa olanda gedib kiməsə bir prokuraturiya və yaxud polisə şikayət eləsə, onun işinə baxılmır. Yəni bu siz gözünüzün qabağındadır. Görmüsünüzmü? Hansınızsa gedib şikayət eləyəsiniz, onu həll eləsinlər. Əksinə, narkomana bir şillə vurursa mütləq apar səni, bir gün, iki gün orada döyürlər, çırpırlar, hələ qayılıb da zorlayacaq səni, sabah sən də bizim üçün satmalısın bu narkotiklə. Yəni budur da bunların işi də. Məsələn üçün, Tofiq Yaqublu neydi? Tofiq Yaqublu bu məsələ mən belə indi 2018-ci ilin söhbəti elə. Mən zəng elədim Osman Qızı kanalında Tofiq Yaqubluya sual elədim. Yəni ki, milli hisslərə aid olan bir sual edim. Tofiq Yaqublu onu başqa cürə başa düşdü əlbət ki. Qayıtdı ki, yo mən milliyyətçilikdən uzaq altılana deyməkana özü də qayıtdı ki, mənə apardılar, o qədər döydülər ki. Və qayıtıb mənə dedilər ki, biz siz türklərə dövlət verən deyilik. Yadında saxla dedilər. Yəni biz baxımda yəni, bundan apardığı siyasət nədir? Yəni biz siz türklərə dövlət verən deyilik. Yəni Azərbaycanda türklər yaşamır ki, Azərbaycanda talışlar da yaşayır, ləzgilər də yaşayır, avarlar da yaşayır.
Bu devlet bizim hamımızın, Azerbaycan halkının değil. Bu Türklerin ne günahı var burada? Düz oturuyoruz ne hocam? Elbette biz defalarla kanallarımızda deyirik ki hakikaten de Talış kardeşlerimizin başına ön atırlar. Avar kardeşlerimizin, Rezgiler kardeşlerimizin, hatta Kürt kardeşlerimizin başına ön atırlar. O hezemi Kürtlerinin başına olmaz olanı oynatırlar. Yani siz tesevvür edin de İravan'dan gelenler ki oldu Azerbaycan'a o 89'da 90'lı yıllarda ki katıp geldiler o ermenilerin elinden. İndi Beyler Eyyubov, Fadel Əsgərov, bu gubernator İlham onların pasportlarını yığıp yandırırlar. Yandırırlar. Neye göre yandırırlar? Nasıl açıklayayım? Çünkü ermeniler ki mesele koyuyorlar ki bize muhtariyet verir. Ve siz bu İravandan gelenler pasportlarını niye yandırırsın? O senet olmasın ki Azerbaycan yani ki hakimiyyeti de kaydıb Ermenistan için belli. Biz veririz onlara muhtariyet. Ama 750 bin İravandan gelen Azerbaycanlılar da siz verin Ermenistan'da muhtariyet. Yani bu söz ortada olmamak için onlar onların pasportlarını yıkıp yandırırlar. Bak görürsün bunlar necə alçak çıkıyorlar. Necə gizlerler. Çünkü Azerbaycan'ın bütün pasport stolları ki var ki cemaada pasport verir. Hamısı orada PPK'nın yezdiği Kürt komandasının adamlarıdır. Çünkü hem Azerbaycan'a yani Suriye'den başka yerlerden getirdikleri Kürtler için Azerbaycan adı altında pasport düzeltip verirler. Hem Ermenilere pasport düzeltip verirler. Erşen kardeşim her defa dedi ki niye Azerbaycan'da bir tane Ermeninin hüququ tapdalanmır? 150 bine yakın Azerbaycan'da Ermeni var. Haylar var. Ofisal ise yazıblar ki 30 mindir. Yani bütün vazifede işleyenlerin de anası, bacısı, halası, ne bileyim babası, nenesi Ermenidir. Bunları zaten Qabir kardeşim her defa bu arada bu söz bari deyir. Yani derinden fikirleşin de bu ne demeydi? Başa düşün de bu ne demeydi ki? Bizi bir idare eden kimlerdi? Bizim başımıza boyun açanlar kimlerdi? Əskərlərimizi, zabitlerimizi məhv edib öldürən kimlerdi? Qazilərimiz dilənçi vəziyyətdə yaşayırlar. Şəhid ailələri daxmada yaşayırlar, ev yoxdur. Halbuki təsəvvür edin de məsələn, Ermənistanda bir şəhid olursa ona 100 neçə min pul ayrılır. Ukraynada 50 min, 60 min dollar pul ayrılır. Azərbaycanda 11 min manat ayrılır. Onda kərə hamısını vermirlər. Yarısını alırlar, yarısını özləri yana arkasına geçirirler. Halbuki her bir gazinin yani her bir şehit ailesine 50 bin manat en aşağısı pul verilmeli. En aşağısı 50 bin manat. Kolunu kısırını itirene bir 30 bin manat. Yani ben manat yani dolarla verilmeli. 50 bin dolar pul verilmeli. Ayağını bedenini zaten itirene 30 bin dolar pul verilmeli. Yani bu bizim Qabir kardeşimle tanıştığımız yani gələcəkdə bu dövlətin yani içərisində biz bu bütün aspektləri həyata keçirdəcəyik. Milli korporasiya biz həyata keçirdəcəyik ki, hər bir Azərbaycan vətəndaşının bankda hesabı olsun. Azərbaycan dövlətin nə satırsa, onun bütün gəlirlərindən Azərbaycan vətəndaşı qazansın. Qazansın, onun pulu olsun. Yani Qabir kardeşim elə belə demir ki, Almanya sistemini gətirəcək, biz Almanya mədəniyyətini gətirməyəcək. Bizim öz mədəniyyətimiz, öz atributumuz, öz necə deyəli əxlaq çərçivəmiz var yani hansı səviyyədədir onu. Yani onu biz məktəbdən başlayacaq uşaqlara öyrətməyə, bağçadan başlayacaq uşaqlara öyrətməyə ki, bütün bu əxlaqsızlıqları yığışdırsın. Bütün dərin yani düşüncəli tariximizi əsaslanaraq biz bunları həyata keçirdəcəyik. Buyur kardeşim, ne söz demək istəyirsin deyəsən? Dəyərli əmətənlərim, dəyərli soydaşlarım, deməli burada hələ ki mən mitingi bu bilirsiniz də bu mənə efir öncəsi Quliyev Murad dedi ki mən də çıxacağam Amerikada aksiyaya dəvət eləyəcəm. Aksiyaya dəvət eləyəcəm. İnsanları Azərbaycan Sadı kanalında da dəvət eləmişəm. Çox güman ki yəqin mən də efir başlayanda dedim bunu. Çox güman ki ola bilər ki cəbhəçilər Quliyev Murada zəng edib ki, Qabilin efirinə çıxmaya, ola bilər belə bir şey, ola bilər. Qabilin efirinə çıxmaya, ola bilir isə küsəndə kütləvi küsürlər, hücuma keçəndə kütləvi hücuma keçirlər. Bunlar biraz
çoxsu, yəni çoxsu da demirəm, bir hissəsi var ki, o başda topalanıbdır, qruplaşıbdır. Onlar biraz başdan çatdaq adamlar var orada ki, o keçmiş o olur da o kənd yerlərində var ev o. Məsələn, ailə var, dava eləyir də qonşusundan. Elə bil ki, qonşu qonşu ilə dava eləyir, ya qohum qohumla da deyək. Elə ailələr var fikir verirsinizmi? Dalaşanda, ata mübahisə eləyəndə arvad da küsəcək, nənə də küsəcək, baba da küsəcək, deməli evlad da küsəcək, qız da küsəcək, ki, hamılıqdan küsürlər. Danışma, əlaqələr kəsildi. Belə ailələr var. Bəlbis, var, var, var. Mən görürəm belə ailələr. Amma ailə də var ki, ata mübahisəsini elədi, nə olsun ki, balalar bir məktəb oxuyublar və yaxud gəncdirlər, ya qızlar, ya öz münasibətini, öz salamsaq onlu edirlər. Və uşaq, ya hər hansı bir ailədən bir nəfər o dal atanın, ananın və yaxud dalaşdığı adamla əlaqə yaradırsa, deməli bu küskünlük uzun çəkmir də, uzun çəkmir. Amma xal cəbəsi elə deyil. Abular dalaşanda kütləvi surətdə dalaşırlar. Kütləvi surətdə. İndi də deyirlər, AXC-bi müsabat, kütlük, mütlük və burada elə qarşıma da çıxır, paylaşırlar. Bu qələbədir, demokratiya uğrunda fəda edənlər, nə bilim, bədbəx, uşağı bədbəx. AXC-şey müsavatın rəhbərin 4 dəfə ürəyindən əməliyyat olubdur. 4 dəfə. Arif Hacılı 4 dəfə ürəyindən əməliyyat olubdur. Arif Hacılı nəinki meydan, nəinki bir vəzifə. Arif Hacılı heç orta məktəbdə adicə fəlsəfə nəsə dərs keçməyə belə layiq və qadir adam deyil artıq. Arif Hacılının otağında bir milçək belə uçub onun ürəyinə təsir eləyə bilər. Qarışqa belə yerişi ona təsir edər. Bu nə müxalifət olacaq? Nə parlayacaq? Canavar kimi adam lazımdır. O canavar kimi adam lazımdır. O şey var, görürsünüz də o. Girirsən qan analizinə, tutaq ki, verirsiniz də qan analizinə. Belə şeylər olur, belə göstərəcəyəm indi. Qoy bir çəkim onun şəkilini dəyərlənmətənə. Belə çəkimdə qan analizinə gedəndə dəyərlən vətənlərim. Deməli, bax, belə üzr istəyirəm. Zəki bəy, bir-iki kəlmə danış, mən bu mövzu ayrıca danışacaq. Bir-iki cümlə bu. Yəni, olmaz belə, qardaşlar. İndi qoy, mən sizə bir şey deyəcəm, hələ qoy, Zəki bəy, bir-iki kəlmə deyəcəm. Yəni, mən əlbət ki, burdan xalq cəbhəsinin və müsavatda olan mübariz, mərd, qeyrətli oğul və qızlarımıza, qardaşlarımıza, bacılarımıza, yəni, axsaqqalları varsa axsaqqallarımız, yəni, məndən yaşda böyük varsa, əlbət ki, o mənim üçün axsaqqaldır. Yəni, mən bunu belə deyirəm. Çox dərindən düşünün ki, qısqancılığa atın qırağa. Həqiqətən, qısqancılığa siz heç sinə qazanmayasınız. Bu 30 ildə heç sinə qazanmadınızsa, burdan oyana da siz qısqancılığa heç sinə qazanmayasınız. Əlbət ki, bizim bir gəl. Bu rejimə qarşı hamımızın bir düşməni var da, gəlib bunu anlamalıyıq da bizdə. Əlbət ki, biz məsələ qoymuş ki, xaricdə, yəni müfəqqəti, yəni ki, bu dövlət hakimiyyəti, müasir hakimiyyətin yaratmaqda, burada sizin də iştirakınız vacibdir. Sizin də olmağınız vacibdir. Amma ki, həqiqətən təmiz, qəlbən, yəni ki, bu rejimə qarşı mübarizə aparanları biz dəvət edirik. Həqiqətən bu Azərbaycan xalqının bu PPK-nın Yezidi Kürd komandasının azad olmağı üçün biz sizi dəvət edirik. Hazırdır, qardaşım, deyəsən. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, bir şey deyim. Bu, mən çox həssas adamam. Və bugün də getdim, dünyanın ən güclü institutlarından birində analizlərimi, bütün testlərimi yaptırdım. Zəki bəy bilir, demişdim Zəki bəyə. Mən elə bir adamım ki, o qan testi verir, sənə qan, onu hər cürə, ən umumi, o çox parametrlərdən vermək olur o qan testini, qan analizi deyirlər. Belə bir şey yazılır ha orada. Nə bilim, leykosit bu qədər, nə bilim, o birisi bu qədər, bu birisi bu qədər. Ağ qan bu qədər. Bax, bunlar, bax, məndə nə tərdiyi, məndə. Bax, bunun biri, bax, bu tərəfə çıxır, ev atsa, bax, bura gəlir, bura. Normaldır, ha. Bax, bura gəlir, görürsün. Mən ona da narahat olan adamım. Hamısı məndə, bax, belə düzülüb, bax, belə bu orta inanca düzülübdür, belə. Cəmi ikisi sağa-sola qaçmışdı acana. Ona görə ən böyük institutlarda getdim, işimi gördüm.
Yani kardeşlerim, ben öz yoluma hesas adamım. Yüz eğrini bir düz kesir. Mən burada Zəki bəy deyir ki, qeyrətli cəhbəçi. Qeyrətli cəhbəçi nədir? Ay kişi, orada zaten qeyrətli insanlar çox. Onların başında duran Əli bəy mühacir hökuməti yaradırıq. Gəlin lap hökumətin başına. Və buradan deyirəm, ha. Nə mi oradakı mavinlər? Gəlin hökumətin başına. Bəli, Azərbaycanda cim müxalifəti var idi. Avtobus müxalifəti çıxdı. İndi də Tural bəy düz deyir. Reister müxalifəti çıxdı. Bu müxalifət heç cür Əliyevi devrənməyəcəksə bu xalqı niyə aldadırsınız? Hasınıza baxıram, xarici maşında gəzirsiniz. İndi də İlham Əliyevin icazəsindən parti yaratdığınızsa, İlham sizə icazə verdisə, İlhamın başını kəsəcəksiniz. Ha, yoxsa İlhamı yox eləyəcəksiniz. İlham özünə problem yaradası bir partiyaya partiya statusu verərdi mi? Ha? La belə versə də siz İlham Əliyevə təsir etmək qabiliyyətiniz yoxdur axı. Gücünüz yoxdur axı. Vallah deyirəm, billah deyirəm. Görürsünüz, çıxırsınız qənimətin efirində. Qənimət bəyin Allah canını sağ eləsin. O kişidən biraz razılığımız var. Problem yoxdur. Qənimət bəyin efirində gəlişi gözəl suallar verir Qənimət bəy, əvvəldən hazırlıqlı cavab verirsiniz. Elə bilirsiniz ki, hər şey həll elədiniz. Odur bax, qabağıma çıxanda iki kəlmə söz deyəndə 10 dənə naruşen eləyirsiniz, 10 dənə quş buraxırsınız. Sizə deyirəm ki, öz pəncərənizdən baxmayın, bir balaca blokumuz var, orada bəy tapşırıq verir, belə istiqamət, belə istiqamət tökülürsünüz, bir 200-300 adam var, sanki Azərbaycan tökülübmüş kimi. Etməyin belə. Öz pəncərənizdən baxmayın. Baxmayın. Liboy bəyinizdən. Liboy bəy elin gözü tərəzidir. Mən kiməm? Liboy bəyinizdən. Bax, Liboy. Hansı bəy desəniz onunla. Liboy bir neytral kanalda çıxaq. Bax, Liboy hansı kanalı deyirsiniz? Lap hökumət yönümlü kanalda çıxaq. Debat eləyək. Ya, pis mənada yox, qardaşlıq mənasında. Siz də yolunuzu deyin, biz də yolumuzu deyək. Siz də əməlinizi deyin, biz də əməlimizi deyək. Görəcəksiniz ki, 90% deyəcəklər Qabil düz deyir. Qabilin yolu yoldur. Qardaş, siz elə eyni televiziya, eyni efir, eyni suallar, eyni danışıq motivi olmur belə. Öz pəncərənizdən baxmayın. Hər evin içinə qədər gedib girmişik biz. Tural sadıqlı miting elədi. Şəxsən mən birinci Tural bəyə acığım tutdu ki, mənlə niyə istişarə eləməyibdi. İkincisi, mən ən gec dedim, elə mitingiz bir gün qalmış ya iki gün qalmış. Özü şey demişdi, çağırışını eləmişdi. Onu əvvəldən demək lazımdır. Acığım tutdu, amma acığım tutmasına baxmayaraq, mən istəmədim heç miting olsun, aksiya olsun. Niyə? Çünki Gədəbəydən çıxdılar 15-16 nəfər, danışdırdılar. Onlar da puldan mı danışdı, qorxaraq mı danışdı, dedi İlham yaxşı bizim ağzımıza qaz fısqırdı. İlham yaxşı bizim götümüzü pazlayıb. Və isti-isti 10-15 nəfər o söhüdülün adamlarının danışığı bizə pis təsir. Dedim, elə bunlar miniləsidir. Bilirsiniz, Bakıda onu danışmaq olar. Kənd yerində hamı bir-bir namus, qeyrət, kişilik söhbəti var. Heç kim o kənd yerində həl-həli elə bir etiraz edən kütlə bir kənddə elə danışmaq çox dəhşətli bir şeydir. Yəni, bu sadəcə cəmaatdə bir qırğınlıq yaratdı. Yoxsa aksiya normal keçəsiydi. Belə də götürün. Yaxşı, ağlınızı 19-cu ilin mitinginə verməyin. İndi gənləri kərimli icazə saksiyə desin, görün nə qədər adam gələcək. 5 min. Əvvəl deysəydi 30 min də gələrdi. 50 min də gələrdi. İndi iş görək 5 min gələcək mi, 10 min gələcək mi? Yəni, dəyərli soydaşlarım, dəyərli əmvətənlərim, gəlin birləşin. Bax, siz özünüz də bilirsiniz ki, bu saat, bunu Əli bəy də dedi, Qubad bəyə deyir, şey nədir, Fuad bəyə deyirəm, əsəbləşir, acığı tutur, cırnıyır. Elə bil, balaca uşaqdır, bəbədir. Desən elə, nəysə. Amma Əli bəy özü dedi, sıralarımız azalıbdır, baskılar var, bir tərəfdən pul çeylirlər, insanlar dirənir, xəstəsi var, məcbur olur hakimiyyətdən razılığa getməyə. Tangın qabağında sınmayan oğlanlar pulun qabağında, ya belə siyah, belə Əliyev baskısının qabağında sınır. Yəni, Əli bəy özü də dedi, çox sıralarımız seyrəlifdir. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. İndi
Xalq cəbhəsinin bu deməkdir ki, ən cılız, ən zəif durumuna düşübdür xalq cəbhəsi. Niyə görə xarici qüvvələrdən istifadə eləmir? Niyə görə mühacirə hökuməti yaradırıq? Qoşulmurlar, kömək eləmirlər. İndi görün nələr eləyəcəyik biz. Görün nələr eləyəcəyik biz. Eləcə deyirlər, gəlin, gəlin çoxalaq. 30 ildir deyirlər, gəlin çoxalaq. 30 ildir deyirlər. 13-cü ildə 150 min adam çıxmışdı. Yox, yox, 150 min yox. 2003-cü ildə 150 min çıxmışdı. 13-cü il Tarqovu doluydu. Ondan sonra 40 min adam çıxdı. 35-40 min adam. Məhsul stadionda sonuncu mitingə. Mən də oradaydım deyəsən də səhv. Yox, mən ondan qabaqki mitingdəydim. Deməli, sözüm indi ona lap 100 min ortaya çıxdı. Bak, 100 min gətirdiniz, meydan adam çıxartdınız. Lap azadlıq meydanı. Nə qayıracaqsınız? Bak, sual ortaya çıxır, qardır. 100 min meydan adam çıxartdınız. Nə qayıracaqsınız? Ha? Deyim mi? Bir iki dənə İlham Əliyev islahat eləyəcək deyəcək var. Bizə görə elədilər islahat. Sök tutarlı. Heç nə deyə bilməyəcəksiniz. Heç nə deyə bilmək mümkün deyil. Çünki sizin nə xarici siyasətiniz var, nə xarici dəstəyiniz var. Çünki nə də ki, necə deyərlər? Konsepsiyalar da yox deyə qabil. Konsepsiyalar da yox. Şəxsən deyirəm, dana qardaş baba, indi hələ cəbhə biraz var. Müsavat ümumiyyətcə yoxdur. Müsavat ümumiyyətcə yoxdur. Salam bəy, necəsən? Assalamu aleykum və rəhmətullahi və bərəkətuh. Dedim yəqin bəzi qaranlıq qüvvələr aramıza nifaq toxumusun, sən gəlməyəcəksən. Elə düşündüm mən. Çünki bu cəbhəçilər küsəndə obşu küsürlər də, qoymurlar kimsə qıraqda qalsın. Amma neçə dəfə küsənlər olubdur, siz məndən küsmürsünüz, maşallah olsun. Dedim ki, bu dəfə təsir dairəsi güclü olubdur. Hər nəysə, mövzumuz, xoş gəlmişsiniz, Quliyev, Murad, dəyərli həmvətənlərim. Söz yox, elə dünən yox sırağa gün, bilirsiniz elə Quliyev Muradın özünün münasibətləri çox güclüdür İlqar Hacıyevlə. Dünən İlqar Hacıyev ola bilsin, sabah aksiyada olacaq ya olmayacaq deyəmərəm. Çox təhlükəsizliyi barədə necə deyərlər. Qırmızı bülütendir, onda təhlükəsizlik həyəcan siqnalıdır. Ən ağır vəziyyətdə qorunmalıdır o adam. O adam prezidentdən güclü qorunmalıdır bu saat. Qaldı Quliyev Murad, elə dünən danışdı. Quliyev Murad da bizə lazım olan insandır. Lazım olan dəyərli insandır, biləsiniz. Ay qardaş, çoxu nə ziyanı? Nə ziyanı var axı? Bax, deyirəm sizə. Açıq deyirəm mən bunu. Dostlar, qoy, belə kameram böyüdüm, mən danışam. Bax, nə ziyanı var axı? Bak, elə bir ki, deyirəm ki, ay qardaş, mən blogerəm də Almaniyada, sən niyə danışırsan? O niyə danışır? Blogerin çox olmağının nə ziyanı var? Avropada, bak, hamımız birləşdik, AKM-in dalını dağıtdıq, AKM-i yola saldıq. Sənətçünə dal verilən də AKM bitdi Avropada. Zaten elə bitməli idi, çünki o mitingə getdi, mənə deyirlər İlhamın adını çəkmə. Qardaş, bu Avropada təşkilatların çox olmasının, danışanların çox olmasının, müstəqil medyaların çox olmasının nə ziyanı var? Yəni, çoxluq olan yerdə rəqabət çox olur. Elə bir kətdə, bizim kətdə, şəxsən bizim kətdə bir maqazin var idi. Qardaş, oturub istədiyi qiyməti deyirdi. Bir dənə də Stalova var idi. İstədiyi qiyməti deyirdi. Kətdə ikinci, üçüncü maqazin Stalova açılandan sonra rəqabət oldu. Hər şeyin qiyməti aşağı düşdü. Bax, indi bu xalq cəbhəsi müxalifəti manipuliyaya almayıb ki. Mən bilirəm ki, Əli bəy Fuad bəyə əsəbləşib bəlkə də. Bəlkə də yox, elə mən onun yazmağından gördüm əsəbləşib. Qardaş, mühacir hükuməti yaradır özdə Amerikada. Dinən Allah xeyir versin. Allah xeyir versin. Çıxıb niyə laq eləyirsən? Çıxıb niyə məzə çatladırsan? Mənim də qabağıma çıxanda iki kəlmə söz danışamırsan, deyəmirsən. Olmaz belə şey. O da bana neçə və cəhbəçilərlə sağ olsun, başda duranlar, ağıllı cəhbəçilər həddindən artıq çoxdur. Amma aralarında. Baxın, hətta mən o kömürük məsələsində Qubad bəylə eyni fikirdə oldum. Qubad bəy çox, onu təqdir elədim burada. O dedi, o oyundur. Xalqın başına aladırlar. Deyir, nə kömürük, nə laçın, nə zat. Yəni, İstərsə başqa o deputata hücumda bizim fikirlərimiz, bax, Qubad bəylə eyni oldu. Hətta Quliyev Murad məni müdafiə elədi ki, qabil, nədir, bunlar niyə belə eləyir? Qardaşlar, Azərbaycanda bir halda deyirik ki, bir halda, Qubad Qəhrəmanlı da təsdiq elədi,
Azərbaycanda söz azadlığı yoxdur. Dünyada axırıncı yerdəyik. Sərhədlər bağlı, açıq həbsxanadır. Bir halda ki, qardaş, bir halda ki, Azərbaycanda müxalif müstəqil fəaliyyət göstərmək olmur. Bax, D18 bağladı, Əli Əliyev bağladı hərəkatlarını. Neçə partiya bağlandı, zaten avtobus müxalifəti olsa da. Qardaş, bir halda ki, sizə sözü ilə əsas sizə verəcəm və geniş də danışmağınızı istəyirəm bu barədə. Qubadibadoğlu barədə, özür istəyirəm, Qubadibadoğlu barədə, hansı ölkələrdə aksiyalar keçiriləcək, hansı şəhərlərdə. Sadəcə onu deyirəm ki, bunu belə yekunlaşdırıram ki, dəyərli dostlarım, dəyərli həmvətənlərim, necə deyərlər, Azərbaycanda söz azadlığı yox, müstəqil fəaliyyət yox, azad mətbuat yox, heç nə yoxdursa, Əli bəy kim adam deyir, sıralarımız seyrəlibdir, bir tərəfdə pulu göstərirlər, bir tərəfdə baskını, insandır, bir il dözür, iki il dözür, üç il dözür, axır xəstəsi olur, pis vəziyyətdə olur, məcbur olur yolunu, istəməsə də şaşmağa. Və yaxşı, siz belə İlhamı devirə biləcəksinizmi? Yox, İlham Əliyev Avropaya gələndə kimdən qorxur? Mirzəlidən, Erşaddan, Turaldan, Qabildən, Əfqandan. Qardaş, İlham Əliyev gələndə niyə meydan hərəkatı deyil? Yəni, ona görə deyirəm sizə, dəyərli soydaşlarım, bax deyirəm, bax bu Quliyev Murad, yalan deyirəmsə yalancının şahidi yanında olar, yeri gələndə Quliyev Muradın bir tərəfi cəhbəçidir, bir tərəfi adeyirçidir. Bax deyirəm, yalan deyirəmsə deysin yalan deyir. Və bilmirsə də, məlumatı da yoxdursa da işin içinə girə bilər, bəlkə də giribdir. Dünyanın 10 dənə ən güclü adamı bizim mühacir hökumətin üzərində işləyir. Hətta onun içində elə adamlar var ki, ay qardaşım, prezident olmasında bir nömrələməyi olan adamlardır. Kimlərinsə, adını çəkmirəm. İşarə vermirəm. Hətta bir nəfər, iki nəfər var ki, Quliyev Murad onu şəxsən tanıyır. Deməli, dəyərli vətənlər, dəyərli soydaşlarım, yəni, bilirsiniz ki, İlqar Hacıyev milyoncu milyarder adamdır. Bir neçə hüquqşünası var şirkətlərinin. Birbaşa nizamnamə ilə, birbaşa siyasilərlə iş görüşməsindədir, deməli, mühacir hökuməti. Yəni, təşkilatı da yaradırıq Azərbaycan, mühacir hökuməti, vəssalam. Və bütün media, pul var İlqar Hacıyevdə, vəssalam. Bütün Amerika medyaları, pulla olan şey deyil mi, qardaş? Puldan basacaq. Amerika medyaları, dünyanın ən böyük təşkilatları, hər yerdə qabağa çəkəcək. Nə qədər savadlı adamlar var ikimizə, sıralarımıza gətirəcək. Və salam, diktatoru devirməyin iki təməl prinsipi var. Birinci, xarici dəstək, ikinci, maliyyə. İlham Əliyev ikisini də kəsirdi həmişə. Nə etsə də İlham Əliyev ikisini də qoymur, o bilə, blokluyur. Baboşların qabağını açaraq, saxta feyik rəqəmlərlə baboşu 40.000, 45.000 adama izlətdirirlər. Saxta feyik, feyik baxışda ha, onamsı. Amma bizi, ay qardaş, Sumqaydın zəhərlənməsindən danışıram. 15 min tabut gəlib Yevlaq ondan danışıram. Ay, erməni raketi atıb Yevlaq on. Bizi 3 min adam canını izləyir, qardaş. Bunu ilə Avropaya göstərmək istəyir ki, bax, bu xalq, belə, ey şişrətin, Avropa istəmirdiniz, petxular çox azı, bax, çox atmışam petxuları. Arada dindarara da baskı eləyir, deyir, bax, mən olmasam, ha. Talib Bağırzadən də xalq əpəzlə əlaqələndirir. Deyir, mən olmasam, ha, mən olmasam, Azərbaycan ikinci İran olacaq, Liviya olacaq, Suriya olacaq, İraq olacaq. Ona görə dostlar, dəyərli həmvətənlər, dəyərli soydaşlarım, qətiyyən, xaricdə, Azərbaycanda dəstək lazımdır. Azərbaycanın tanınmış xalq cəbhəsi deyək, Milli Şura deyək, rəhbərlikdən mühacir hökumətinə işləmək lazımdır. Yoxsa mümkün deyil. Bir əlaç qalıb, birliyə. Siz onunla birləşməsəniz də biz azad eləyəcəyik bunları. Siz bizi bəyənib bizim yanımıza gəlməsəniz də biz azad eləyəcəyik Azərbaycanı. Və salam, bunu biləsiniz. Çox uzun zaman demirəm ki. 10 gün
Sənədlərimiz 10 günə qədər veriləcək. Bir aya deyək ki, uzağı için gələn ay təsdiq gələcək. Ondan sonra görəcəksiniz sizi. Dünya bizi necə sevir, dünya bizi necə işıqlandırır. Sabah Qubad İbadoğlu'nun, Qubad Bey'in ad günüdür. Dünyanın 52 şəhərində, 52 yaşı tamam olur, 52 şəhərində aksiya keçirilir. Acaba Azərbaycanda Bakıda nə olacaq? Bunu da deyəcək Quliye Murad. Dünyanın hansı ölkələrində, hansı şəhərlərində nələr planlanıbdır? Amerikada nələr planlanıbdır? İndi Almanya'da da aksiya var. Bax, böyle sözü Quliyev Murada verməmişdən bax göstərirəm. Almanya'da hardadır aksiya? Almanya'da aksiya buradadır, dəyərli vətənlərim. Deməli, Almanya'da yaşayan siyasi fəallar 12 sentyabr 2023-cü ildə saat 10:00-da dan 18:00-a qədər 8 saat. Deməli, Almanya'da Berlin'de Bundestag'ın önünde Qubad İbadoğlu ve diğer siyasi məhbuslara azadlık aksiyası keçiriləcək. Ünvan, deməli, Platz der Republik, Berlin Bundestag'ın qabağında hamı tanıyır. Republik bir. Xanım Merkel'den elə bir yanaşıdır, 200 metr arası var, 300 metr binalarını, yəni baş nazir kanslerden Bundestag'ın arası 300 metrədir. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, sözü verək Quliye Murada. Sabah Qubad bəyin günüdür. Sabah İlham Əliyevin girovu, İlham Əliyevin uğurladığı, İlham Əliyevin öldürmək istədiyi Qubad İbadoğlunun günüdür sabah. Dünya Qubad İbadoğlu deyir. Artıq Kürdəxanı təcridxanası, nə islah, nə bilim, nə təcridxanası yox. Kürdəxanı Elmlər Mərkəzidir, Elmlər Akademiyasıdır. Kürdəxanı Profesorlar Mərkəzi olubdur. Bütün profesorlar, Harvard'ı qutaranlar, alimlər hamısı Kürdəxanıya yığılır. Allah lənət eləsin Əliyevə. Buyurun. Bəli, birinci ondan başlayayım ki, hamını salamlayıram. Salam, səsiniz biraz zəif gəlir. Mənə elə mi gəlir yoxsa? İstədən lazım ki, siz qoşulsanız da ayaq. Studiyanızı da təbrik edirəm. Studiyanızı da uğurlar arzulayıram. Studiyanızı. Eşk olsun. Mən dediniz kanalın birini ver, amma Liboy var, hazıram. Siz sadəcə parolu mən elə efirdən sonra verərəm. Varım, çox sağ ol. Onsuz da kanal eləyəndə sizlərin hamızın dəstəyiniz və yəqin ki, ilərləyədik bir yerdə danışalım. Səs yaxşı deyilsə, dəyərlə mətənim, nauşin, ümumiyyətlə, nauşin, siz danışın və boğuq danışın. Bana görə, qaldır görək səsi. Danışın da heç olmasa. Səsi, qoy buradan açın, heç olmasa. Səsinizi bağlayıbsınız. Bağlayıbsınız, üstdən vurun. Üstlən nə oldu? Alınmadı. Yəni, əbər. Ha, indi əla gəlir. Əla, bax, indi səs gəlir. Birinci sizin auditoriyanın izləyicilərinin hamısını salamlayıram. Zəki bəy də salamlayıram. Sağ ol, Allah razı olsun. Yenə zəif gəlir. Quliyev, başlayalım. Super gəlir. Mən sizi yaxşı işləyirəm. Siz mənə yaxşı. Səs necədir, deyə Əhmədə? Bir dən yazın tez baza. Çünki Quliyev çox danışacaq. Mənə kimi çox danışmağı sevir. Sadəcə bir dən yazın görək, səsi necə? Bir dən sizə danışın da zəhmət olmasın. Hə, danışın da baş. Demək, əsas sizin o cümləyə vurulub, sizin cümlədən başlamaq istəyirəm. Azərbaycan siyasada geridədir. İnsan haqları baxımından, azad fikir baxımından. Mən olsaydım o təşkilatda yerini Azərbaycanın siyasaya salmam. Asıl deyilir. Yəni, o siyasaya yaraşmır, həqiqi yaraşmır. Mən bana çox ölkələrdə olmuşam, bunu belə təkə bildik üçün deyiləm, amma həqiqətən... Quliyev, başına dönüm sən, o nauşiqsiz danışa bilərsən həmişəki kimi. Danışaram, danışaram. Təmiz o çıxa, başına dönəm, çıxa. İndi deyin görək. Mən ümumiyyətlə bu təşkilatda... Bir də səsi artırın, zəhmət olmasa, çox xahiş edirəm. Okey. Əla, super. Əla, super. Mən ümumiyyətlə deyirəm ki, bu təşkilatların yerinə olsam, Azərbaycanın siyahıya salmaram, qəti salmaram. Çünki bir çox gəzmiş, görmüş bir insan kimi deyirəm ki, Azərbaycana həqiqətən azadlıq deyilən A hərfi belə yoxdur azadlıq sözünün. Nə eyləsən, yəni uzatmaq istəmirəm bu məsələni. İstəsən Facebookda şərh yazsan, artıq danışsan,
xoşu gəlir. Heç danışmasan da belə qəbul və sadəcə biraz yaltaqlıq eləməsən, artıq sən nişana gəlirsən, artıq sən müxalif fikirli olursan. Danışmasan ha belə yaltaqlıq eləməsən belə artıq nişana gəlirsən. Ona görə düşünürəm ki, Azərbaycan heç o siyasətdə gərək deyil. Yəni bir hökumət olaraq vətəni təbii ki bizimkidir, özümüzkidir. Hamısı öz qaydası. Qaldı o bəzi məsələlərə bayaqlara. Hansı siyahadan gedir o söhbət? Azərbaycanın insan azadlıqları üzrə o dünya siyahısı var. Hə, o siyahaya qoy. O yox, ümumiyyətlə xoşbəxt ölkələr siyahısında yoxdur. Oradan çıxardılar. Xoşbəxtliyimiz yoxdur. Gəlin uzun danışaq. Tabii hamımız orada yaşamışıq. Orada xoşbəxtçilik həqiqətən var. Ancaq stresdir, dəlixanadır, fikirdir, problemdir. Yəni, mən həqiqətən başa düşünmürəm ki, insan orada necə yaşaya bir normal insan. Gəliriz adı qoyulan qırağa da, bu stres, baş ağrı. Adam yəni ona görə xəstəlik tapır. Vallahi deyirəm, yəni həqiqətən xəstəlik tapır. Bunu siz də təsdiq edirsiniz. Söhbətimizin o bir hissəsini bəy orada balaca şərh verim, çünki mən o söhbətdə iştirak elədim. Mən sizlə razılaşıram ki, demokratik düşüncə olaraq mən də sizin fikirlərə hörmətlə yanaşıram. Hamının fikirləri, amma o fikirlərdə mən bəli əlimi üzmürəm, o Laçın məsələsidir falandır. Sözümü də təsdiqləyirəm ki, o məsələrdə mən də razı deyildim, qətiyyən. Hətta qarşıydım, sizlə o varlığı dəstəkləmişdim. Olmaz. Yəni İlham Əliyevin dövründə Qarabağda baş verən bütün hadisələr saxtadır. Bu sözü demişəm, deyirəm, sona qədər deyəcəm. Qarabağın istəyir laf belə Krugom Bigom hamısını alsınlar, o Qarabağ bizimdir. Vallahi. O Qarabağ Putinindir, Rus qoşunlarındır. Aysal, orada yəni olan bazanı bəlkə gördünüz bu günləri, paylaşılmışdı videosu. Üstünə də yazılıb, Ruskaya armiya. El bir Sovet dövrü zaddı. O vaxtları biz Sovetdə yaşayalım, yəni Sovet dağlarında. Çox yerlərdə var idi. Üzr istəyirəm, yəqin ki, Lavrovun dünən çıxışını da eşitdiniz ki, Qarabağ Azərbaycan deyil, verməmişik, verməyəcəyik. Təbii də bəy, adamlar yəni Ermənistanla Azərbaycanın görüşünü, məsələni həll eləmə məsələsinin şərhində nə deyirlər? Deyirlər ki, hələ tezdir. Nə tezdir ki, görüşsün ki? Bunun bir səbəbi var, başa dönüm, bax, diktatura, bəyək də dedim, Erdoğana Biden salam vermədi Hindistanda. Erdoğan'ın Avropaya heç üzünə də tüpürmədi Hindistanda. Axıra gör nə günə düşdü fısıldayırdı Erdoğan. Hava şey göydə infa şey verir də jurnalistlərə. Deyir ki, təzdən Rusiyanın taxıl anlaşmasına qayıdacağam. Zaten Rusiyada qovalamışdı. Yəni söhbət ondan getmir. Azərbaycan balaca mı dövlət nədir? O boyda dünya gücü Türkiyəni belə başında duran diktatordur. Hərə bir tərəfə tullur futbol topu kimi çiliyir. Buyurun. Təbii, təbii, razıyam. Yəni, demək istəyirəm ki, bizim cəmaati milləti alladırlar. Milli ruh hisslərlə Qarabağ belə gəldi, diqqət Xankəndiyə, sabahları Xankəndini alırıq, birisinin oradayıq, Zəngəzuru alırıq. Eləyərlər, bunlar eləyərlər. Yəni, ona şübhə yox, alarlar sabah. Putinin dəstəyi ilə, istəyi ilə. Buyur, buyur. Səsivi aç, səsivi aç. Səsivi aç. Murad bəy, bizə də şey eləyəm. Elə bir ki, nə tərdir, bilirsiniz, dəyərli həmvətənlərim. Elə bir kətdə, məhəllədə tanıdığın bir insan, lap nəslinin hansısa bir nümayəndəsi fərq eləmir. Elə bir ki, qadın alver eləyir, qız alver eləyir, narkotik alver eləyir, şişir, ev tikir, bilinmir də bu gəliri hardandır. Ferması yox gözündən görəsən, dana saxlamır, cücə saxlamır, sadəcə qaranlıq işlərlə böyüyür, böyüyür. Sən ona qızmı verərsən, ondan qızmı alarsan? Bilirsən ki, haradasa sən bədbəx olarsan, onunla salam əlökəlif süfrədə mi oturarsan, bilirsən ki, haradasa bədbəx olarsan sən. Ona görə demokratik ölkələrin başında duran, bax elə diktatorlara salam vermir, onlardan uzaq gedir. Qaçmağa çalışır. Tam doğru. Amma məsələn buna kimi müharibə olanda təbiisizdir, bizdə hamımız şərh vermişdik, hətta qınanılırdıq da birinci 44 günlük savaş olanda. Siz bundan əvvəl Azərbaycan saatında da bunu şeylədim, şərh verdim məsələyə. Yəni, bu qumar bir sistemidir və elə bir sistem yaradıblar ki, siz də hərbiçi olunuz, elə bir şey yaradıblar ki, biz ora demokratiyanın tərəfini tutanda erməni pərəst olur, Qarabağ istəməyən olur, düşman olur. Tərəfini tutsaq, onda gələk Rusiyanın tərəfini tutaq. Yəni, bu belə bir sistemdir ki, bu ancaq qumarbaz bunu qura bilər də, bildim nətər. Qumar da nə deməkdir? Bəyək ki, verişdə də onu dedim. Qumar əlində 3 xalla, önündə 20 xalla oturan bir insanı məğlub eləməyi bacarmaq sferası. Yəni, alladmalısan da onu, oyun oynamalısan. Ona inandırmalısan ki, səndə 3-4, səndə 21-dir, məsəl üçün.
Eyni şey də bu adamlar edir. İndi bilirlər ki, bu insanların xalqın zəif yeri Qarabağdır. Bu adamlara nə demək lazımdır? Bir dənə urrey deyirsən Qarabağ rəssana. Sual verim də sizə. Cəb yəni sual verim sizə. Sən evet. Səmimi cavab ver mənə. Deməli, dəyərli vətənlərim, o günü Facebook-da yazdım. Bu Quliyev Murad qardaşımız bir bəyənmə də qoydu. İndi mən istəyirəm, bax, bu adam, bu kişi bizə, bax, burada efirdə cavab versin. Bu kişi həyatın hər üzünü görübdür. Bu kişinin atası nazir olubdur. Naxçıvanda. Bu kişinin atası... bunların atası, bak, bunların gətirib Heydər Əliyev ora, yəni biz də aldandıq da. Gətdi ora, sonra Heydər Əliyev dedi, siz qeyrətli adamsınız. Siz burada, mən bu ölkəni darmadağın eləyəcəm. Durun, cəhənnəm olun, gedin hamınız. Yerin, gedin də Amerikada. Rəsul Quliyev, hamınız gedin. Surət, Murət, haçansa mən dolaşmayın. Kim ki qeyrətlidir, kim ki Heydərə qarşı çıxa bilər, sabah bir problem yarada bilər. Heydər Əliyev şərait yaratdı, hamısına getdi. Bax, bu kişinin hörmətli bir xalqı sevən biri olub da, Naxçıvanda nazir olub da. Yəni, o vaxtın nazirləri, o vaxtın rəisləri, icra başçıları... Naxçıvanda olub. Azərbaycanda olub, özür istəyirəm. Mən elə bilirəm, Naxçıvanda olub. Azərbaycanda olub şu nazir. Katib olub. Prezident. Katib olub. Aysa, hər nəysə. Hər nəysə. Ola bilər, indi danışanda ona da açıqlama verərsən. Sadəcə, qardaşlar, mən açıq deyirəm, bax, buradan sizə. Yəni, Heydər gətirdilər də, bu kişilər gətirdi Heydəri. Sonra da Heydər dedi ki, mən bu ölkəni dağıdacağım, bəri başdan, dedi, açıq demədi də, əməlinlə dedi, gedin özünüzə həyat qurun, mən bu ölkəni dağıdacağım. Bax, belə sonra da hamısını, hərəsini bir tərəfə didərgin sağlı. İndi qulaq asın, qulaq asın. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu adam imkanlı adam olubdur. Bu adam özü polis olub, imkanlı adam olubdur. Yəni, belə pul görən adam olubdur, sağını solunub. Mən indi Quliyev Murada sual verirəm. Quliyev Murad, necə olur axı? Tankı göstərəndə yaşa Azərbaycan, nə bilim, dəmir yumruq. Bu tankı, vayni maşını zadı göndərəndə bu kasıb başı batmış. Gedir Qarabağa özünü ölməyə, ölməyə gedir. Dırkalıyırlar. Yəni, kasıb dırkıya gedir. Ayə, pul olan dırkıya getmir. Sizin pulunuz olubdur, siz bilərsiniz. Bizə bunun sirrini izah edin ki, yəni, bu kasıb da dırkıya getməsində yazıqdır. Varlıların nə qədər həvəsləndirsən də, bax, ora qızıl da töksən, nə bir gecəsinə, bir gecəsinə 100 min də pul versən, nəinki Qarabağda, heç tozda gecəngərdə yatmaz. Aya, bu dırka nətər olan şeydir ki, ancaq bu dırkıya kasıb gedir, ancaq bu silah, milah, tankı görəndə kasıb az qalır tanka minsin. Bu varlı niyə minmir, qardaş? Öyə deyəcəksə, o, ay, bunun damarından təmiz qan axırmış. Ay, bu nə bilim, vətənpərvər. Elə şey yoxdur, qardaş, nə vətənpərvər. Varlının da damarından o təmiz qan axanlar var. Amma mən görmədim ki, biri dırkıya getsin, onların balası, necə deyərlər, şeyə, savaşa getsin. Buyurun, bizə bir geniş bir açıqlayın, görək. Biz, ay kasıblar, sirrini desin, görək, biz də bir dırkıya getməyək də, ölməyə getməyək. Axı, ölsək bizim ərəbləri tökəcəklər, arvadımızı, anamızı, başımızı, ərəblərin altına soxacaqlar axı. Axı erməni öldürən məsələ Sahil Babayev öldürəcək axı. Axı bu ölkədə İlham Əliyev bədənimizi və şərəfimizi satmaqdan başqa çörək almağa gəlir sahəsi qoymayıb axı. Buyurun. Maraqlı sualdır, yaxşı sualdır. Açıq, xoşum gəldi. Çox belə, amma asanlıqla cavab vermək olar. Belə deyim də sizə, imkanlı adamlar yəqin ki, çox gəzib görüblər. Durduqları durum, yer, coğrafiyadan, hadisələri nəzərdən keçirməyə asanlıqla bilirlər, məlumatlıdırlar və hansı oyunların getdiyini daha dəqiq bilirlər. Və varlı niyə varlıdır? Məsəl üçün, pulunu ölçüb, demirəm, yaxşı adamdır, varlındır, yəni pisləri çoxdur, yaxşısı da çoxdur. Amma o deməkdir ki, o görür də, o bilir ki, məsəl üçün, bu oyundur. Məsəl üçün, bu oyunda öz övladının iştirakını eləmək istəməz. Bu arada bir dəstək də verim, az sizə. Varlılar görürsünüz, radikal dindar zat çətin görərsə varlılarda. Təbii. Mən belə başa düşdüm ki, Quliyev, Zəki bəydən keçə əvvəl danışdıq. 2016-cı ilin statistikasında birinci sinifə gedən şagirdlərimizin sayı 158 mindir ya 168 mindir. Amma 2023-cü ildə gedən şagirdlərin siyası sayısı 123 mindir. Görün, neçə 10 minlərlə 30-40 min azalıbdır, cəmi 5-6 ildə.
Və o 123 minin də 3 mindən çoxu şikəst uşaqlardır. Müəllimlər gəlib evdə dərs keçəcək. Güya keçəcək də indi pul alırlar. İndi mən belə başa düşdüm ki, varlıların pulu var, müəllim yanına gedib savadı var. Savadı var deyə gedib ya Hüseyn deyib özünü döymür. Bilir ki, bu din, zat, hamısı cəhalətdir. Bilir ki, bu Qarabağ, ay Zəngəzur, dünyanın tanıdığı ərazi var, adamın təpəsində qapaz salırlar. Nəfəsi kəsirlər, sən dəlisəmi bir adım oratırsan? Yəni, dələn vətələndir. Yəni, varının savadı var, bax, bəx, görürsünüzmü? Varının savadı var. Məlumatdır. Kasıb gedib, yiyib içəndə deyirlər ki, piyanıskalıq eləyir, piyanıskalıq eləyir. Varı gedib yiyib içəndə deyirlər, ay, yiyib içən oğlandır. Varın haqqı xanımı diskotekaya, dənizə gedəndə deyirlər, ay, istirahətə gedir. Kasımınki gedəndə deyirlər, özünə klient axtarmağa qəhbəliyə gedir. Ay, qardaş, bax, bu bizim savadsızlığımızdan əmələ gələn bir şeydir. Çünki savadımız yoxdur, geri zəkalıyıq. O imkanlı da onun pulu var. Çox pullu oğlanlar endi yuxarıdan aşağı. Çörək tapmaz halə gəldi. Evet. Çox çörək tapmayanlar da düz yoldan və əyri yoldan özünü düzəltdi. Evet. Görürsə, sadəcə bunun savadsızlıqdan irəli gəlir. Savad yoxdur. Ümumi sözlə, hə. Ağıllı adam, abəy, ağıllı adam Zəngəzuru ilham alacaq deyərmi? Yox. Dəlisən, nəsən, başı xarabdır. Erdoğana gördün, getdi salam vermədilər. Üzünə heç tüpürmədilər. Samolyotda tüstülüyə nə danışırdı. Təzdən gedib Putin ayağına gedəcəm deyir. Taxıl anlaşması. Amma görürsünüz, milyonlarla insan var ki, məsələn, Zəngəzur namağına oraya hazır. Aha, geri zəkalı adamlardır da. İlavə Turan yaradır. Sən Allah, sən maddi görürüm, Turan yaratmağa imkan verərlər. Yox. Qabil, mən üzr istəyirəm. Qabil, mən bir işim var. Mən siz Allah, mən üzr deyə təbəyim. Oldu, Allah var. Buyurun, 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 Quliyev, buyurun. Murad bəy, buyurun. Yəni, məsələn, bu insanlar işləyiblər üstündə, üzərində işləyiblər, çox işləyiblər. Bunlar bilirlər ki, bu insanlar belə şeylərdə zəifdir. Məsələn, yerin bilirlər. İlham Əliyev çox, belə deyim də, sənə zərgardır, zərgar. Bildiyin, məsəl üçün, bu işlərin gedişatını yaxşı bilir, yenə deyirəm. Mən onu təhqir eləmək üçün demirəm, qumarbazlığı yox. Sadəcə, həqiqətən, mən şəxsən tanıdığımda, indi yox, uşaqlıqda tanıdığım bəzi dostlar olub, insanlar olub ki, onlar qumar işində istedadda olublar da, yəni. Bilsən, Qabil bəy, qumar işi həqiqətən, bilməyəm, tanışın olub qumarbaz. Yəni, tanıdığım kətdə. Vallahi, mənim nə qumarbaz tanışım var, nə narkım. Bir dəvə tüstüyə düşmüşəm, tüstüyə. Gözcüm qabağında səhərə kimi oturub tanışmışam mən. Elə meyxana deyirdim ki, bay, heç o adı, Rəşad Dağlı nə, mənim yanımda heç nədir. Elə meyxana deyirdim. Qəzəl deyirdim, tüstüyə düşmüşəm, beynindən bədahətən gəlir. Biz evə tüstüyə düşmüşəm, mən bilmirəm heç o narkotikin olan şeydir. Bilmirəm mən o karoldu, tuzdu, nədir, nə olan şeydir ki, mən sadə... Mən ümumiyyətlə qumardan zəhləm gəlir, açıq. Mən məllim uşağıyam, məllim uşağı adətən avara olurum, atam məllim alam, mən nə tərbiyyəli olmuşum. Qumar oynayan bir şəxs tanımsan, məhlədə, uzaqda, tanışda, nəmli, olur da, məsələn. Qılıçov, General Qılıçov, Kamal Qılıçovun xalası oğlu, qumarbaz idi, narkoman idi, tanıyır. Qumarbazlar vardı, 2-3 tane dostumuz vardı, qumarbaz, əməlli qumarbaz. Kez oturdular, işte polisdə kart sıxırdı. Amma adamların həqiqətən... Sən də polisdə kart sıxırdı, zələ mi? Mən yox, buna sıxan olur. Hətta elə bir hadisə olub ki, rəis gəlib üstünə çıxır. Pullarımı stoldan götürüb aparım. Yenim səni Daxili İşlər Naziri qoymaq olmaz deyil. Sən çox ürək yumuşaq adamsan. Yox. Ürək yumuşaq adamsan. Elə. Quba Dibadoğlu kimi ürək yumuşaq adamsan. Qəddar adam lazımdır. İndi ki, xalqa qarşı qəddar adamdır Vilayət Yevaz. Özü də Vilayət Yevazın anası erməni olduğunu ortaya çıxartdıq, abi. Anası tərtəmiz erməniymiş. Deməli, özü də Heydər Əliyevin məşuqəsiymiş. Bundan əlavə, indi xalq üçün qəddar adam tapdılar ora, amma gələcəkdə Gələcəkdə zalimlər üçün qəddar Daxili İşlər Naziri lazımdır. Buyurun. Onda bir dənə qəddar adam axtarın. Qəddar adam tapın. Və yəni bu qumarbazların, belə deyim sənə, beyinləri çox yaxşı işləyir, həçsiz yaxşı işləyir. Belə necə deyim sənə. Bir neçə saat öncəni görməyə bazarırlar. Həqiqi yaxşı görürlər. Səndən yaxşı görərlər, yaxşı şərh verərlər. Bir də görərsən oturduğun yerdə yox olar.
Təzdən hardasa 1 kilometr orada hardasa sən getmək istədiyin fikirləşdir. Dükandan peydi olur. Belə yana bunu şərh vermək istəmirəm. Yəni belə bir beyin. Bu günləri bu Azərbaycanın da idarəçiliyi bu belə bir ağılla düşüncənin idarə olunur. Mən sənə deyim ki, əhsən deyirəm. Yəni dırnaq arası adam bacarır. Adam super bacarır. Adam bu sən dediyin həmin kasıbı, savadsızı idarə eləməyi super. Bilir nə vaxt Zəngəzur demək lazımdır. Bilir nə vaxt Xankəndi demək lazımdır. Bilir nə vaxt hansı məsələni qaldırıb baş qatmaq lazımdır. Bunların hamısını super bacarır. Ay İlham da dəlidir də ya. Bilib pismasına qadanayım. İlham da dəlidir da nə? baş xarab oğlu baş xarab. Baboş sayağı milləti, xalqıyıq biz. Elə baboş kimi, baboşdan nə bilim, röşka bir-birini qırdı. Elə bir də qalma-qal yara dozdu xalqı elə günə salımı sanki. Baboş danışır 24 saatda 3 milyon adam baxır baboşa. Bəli, bəli oğlu, sən dəlisən gedirsən, kiminsə seksini yayınlayırsan, dünya səni qınıyır. Sən dəlisən gedirsən, Qarabağ savaş edirsən, ölkədə gündəm yaratmaq üçün. Bəli, bəli oğlu, elə baboşdan şeyi toliki dalaşdırıbsa gündəm 4 milyon adam baxacaqlar. Milləti baboş var, millət eləmsən xalqı. Nəysə, buyur. Yəni, bəy, belə şeyləri əzbər. Camadanca baboşun götündən baş çıxır. Camadanca baboş sıçacaq. Hamı tökü 20 min adam baboşun sıçmağına var. Baboş antilikot yiyəcək, bir 25 min adam adır. Baboş bıq buraxdı, 45 min adam canını izləyir. Dəli də bu millətə. Yəni, bax, belə şeylərlə bacarırlar, istifadə edirlər. Amma indi sən dediyin məsələnin də bu tərəfi də var da. Bəli, adamın başqa çıxış yolu da yoxdur. Başqa edə biləcəyi bir şey yoxdur. Bunun təpəsinə güllə vursun. Zaten o zaman yetişir. Özü vursun, çiliyə eləsin. İstəmir, yəni ki, istəmir. Son, yani son çıxışını görmür bu adam, açıq deyirəm sən. Mən sən bu hərəkətlərindən dəqiq bir ekspert kimi deyirəm, dəqiqliyinə deyirəm ki, bir əməliyyat mübəkkəl kimi. Bu adam sonunu özü görmür. Özü İlham Əliyev sonunu özü görmür. Görmür. Əvvəl onun görə qəhrəman da sonunu düşünən qəhrəman olamazdı. Sonunu düşünmür də, cicdallar oğlu, cicdallar. Yəni, bu adam sonunu görmür. Niyə deyilsin? Çünki bunun hərəkətləri onu təsdiq edir. Verdiyi qərarlar, elədiyi hərəkətlər. Bax, sən deyirsən, Qarabağa girməyə səhvdir, orası bu səhvdir, bu səhvdir, düzdür, səhvdir. Amma bilmir. O yüzden, o da bilməməzlikdən əmələ gəlir. Bir bunu eləyir. O şey, meyxana var, deyir, eləyə bilərsən belə, bir dən belə, bir dən elə. Bu da hər ikisində yoxluyur. Bir dən belə eləyir, bir dən elə eləyir, dala qabağa eləyir, yoxluyur, baxır, amma dəqiq heç nə bilmir. Bir sən nədən asıldır bu? Buna hələ də inandırırlar ki, məsəl üçün, var da bugünkü gün, mən məsəl üçün öz ətrafımda da insanlar var ki, inanır ki, Rusiya müharibədə sinə görsədəcək, ayaqda qalacaq, Ukrayna Rusiyaya qalmayacaq, məsəl üçün, belə şeylər var. Və düşünürlər ki, məsəl üçün, Rusiya hökuməti ayaqda qalmağının belə deyim də çox böyük bu diktatorlara böyük dəstək olacaq. Ona görə də bu adam da yəqin düşünür ki, belə olsa niyə də yox. Məsəl üçün, bir az susadım. Buradan, məsəl üçün, Qarabağ mövzusunu atım. Buradan, məsəl üçün, həbslər edeyim, sıxım, narahatsızlıqlar yaradım, partiya haqqında qanun yaradım, çəkim, dala verim. Yəni, yoxluyum, belə deyim sənə, dəniyir, test edir. O, məsələn, testirovçiklər olur da, məsələn, yoxluyur ki, görün, bu alınar, alınmaz. Burada bu dəqiqə bunların siyasəti alınar, alınmaz iş yaparır. Amma yenə təkrar edirəm, çox ustalıqla, gözəl, həqiqətən belə qəşək bacarırlar, çox qəşək bacarırlar. Adamlar, belə deyim də, dövlətin başında sadəcə oturub diktatorluq eləmirlər. Adamlar diktatorluqlardan əvvəl əlavə gələcək illərini cızırlar. Amma yenə deyirəm, bugünkü gün artıq bilmirlər, nə edirlər? Bu ilə kimi belə ediblər, fikirləşiblər. Murad bəy, istəyirsinizsə belə bir şey də, belə bir şeyə də diqqət edin, elə belə bir momentdə tək ilhamı qınamaq yox, xalqı qınamaq da lazımdır. Baxın, Qazaxda 56 nəfər bir məktəblini cinsəl əlaqəyə məruz qoydu 14 yaşında. 6 nəfər birini, Səməd Zeydov dedi, qız olsa bizə də göndər, direktora dedi, sənin xətrinə dəyən olmayacaq. Başqa-başqa regionlarda başqa-başqa adamlar var. Elə o gün də yayıldı ki, ata öz balasını, nə bilim, öz oğlan uşağını 4-5 yaşında qeyri, nə bilim, nənə, cinsi, nə bilim, neyin yifdi, nə qarifdi. Baxın, indi burada, baxın,
İmişli'de məktəb direktoru baxın görün nə edibdi. Baxın. Yəni nə demək istəyirəm? Amerikada, Avropada müxtəlif dil bilirsiniz. Ateist ölkələrdə belə əclaflıq var mı? Belə uğraşdı yoxsa elə biz ən çox bizdə mi olur? Baxın. Məktəb direktoru mənim nəvəmə Güzel. Məktəb direktoru mənim nəvəmə məcbur eləməklə qorxuzum anan ki atanı öldürəcəm. Babanı öldürəcəm. Uşaqlara şəklin var, onu yayacağım, rusuq eləyəcəm səni. Sən mənə çapa şəklini atmalısın. İmişli rayonundakı kəndlərin birində sakinlər orta məktəb direktorunu uşaqlara qarşı cinsi qısnamada ittiham edirlər. Onlar direktorun işdən azad edilməsi üçün etiraz aksiyası da keçiriblər. Uşağa təhlib, hamı gedəndən sonra deyir, səninlə xoşum gəlir, səni sevirəm, aşıqam uşaqa, nə bilim, nəyə, ağzına gələni. Mən səni onunsa buraxmayacağım, sən mənimsən. Belə deyəndən sonra qayıdıb ki, uşaq alıb, qapını bağlayıb. Uşaq deyir, kaş qapı, cümrün qapını axşam qaçam bu qonşulara da. Qapı deyir, bağlı, tutdu qolum vurdu, dedi ki, sən özünü burada öldürərəm, maşına qoyub aparıb tutulam arada, deyirəm ki, məktəbdən çıxdı, nə bilim, hara getdi, getmədi. Öldürərəm səni dinləcədə. Mən zəng eləyəndə, atanın telefonu tez götürürsən. İndi atan götürsə, mən deyəcəm ki, falan iş üçün başını yozlayacağım. Götürürsən, mənlə danışırsan. Batçapla, mənə yazırsan ki, aşkım, aşıqım, üzünün qabağında durursan, mən görüntülü görürəm, nəsə derim, elə şəkli çəkin, mənə atacaqsın. Yoxsa atanla babanı öldü, sən qaldın ortalıqda, bədbaxın qızı. Müəllimin nəvəsindən seksual xarakterli fotolar istədiyini bildirən kənd sakini deyir ki, onların şikayəti düzgün araşdırılmayıb. Ha, polis müdafiə eləyir. Polis şöbəsindən sonra prokuratura bizi çağırdı ki, vəzifəli şəxsdir. Bu prokuratorda araşdırmalıdır. Dedim ki, siz bilərsiniz. Orada izahat verdik, burada izahat verdik. Region təhsil idarəsində izahat verdik. Nənəm də verdi, ailəm üzvləri verdi. Mən də verdim, üç nəfər olub. Beləliklə iş başladı. Oğlumu telefonla aldılar, güya ekspertə göndərirlər. Aha, bizi çağırdı nəticəni. Nəticə nədir? Oğlumun için telefonun içindəki faktlar ağzını siliblər prokuratura. Güya ekspertə içində çıxmayıb. İki ay bu adam danışmayıb, güya hər gün onunla danışır. O, Opşum, əzəmətən, Bərdədə necə bir, 4 nəfər bir oğlanı zorladı. Pulunu verdi, 5 min, 10 minlə verir, 15 minlə polisə qutarır. Baxın, indi o polis rəisi, prokuror bunu gizlədir. İndi onun nəvəsinin, o körpəsinin başına bunu gətirsəydilər, necə olardı? Biz niyə xalq deyirik? Mən ona görə deyirəm, bax, Quliyev, Murad bəlkə eşitmiş ola, 36 nəfərin yumurtalarını çıxardıqlar, gizlədirlər, ha? Ölkədə xalq bilir ki, qanun yox, qayda yox. Sizin xəbəriniz var mı? Bir il ərzində cinsi təcavüz eləyən adamların polisə inam yox, hökumətə inam yox. 36 nəfərin bir başa, hələ içində dövlət qulluqçuları var. Polislər belə var ki, şeyini kəsiblər dəyərlən vətənlərin. Yəni, biləsiniz ki, bu xalqa mən demişəm da ki, nə prokuratura var, nə polis. Namus söhbətini özümüz təmizləyin, nə namus, nə polis. Ay, nə bilim, nə ölkədə qanun mu var, qayda mı var? Ay, o direktor hələ nə tər yaşayır, o kətdə, nə tər gəlib gedir, ora? Ay, o ata nə tər atada, bala nə tər balada? Niyə türmədə döyüsünüz, indi siz hələ də orada yaşayırsınız? Ay, bu havanı udmaq sizə haramda, siz nə cür nə insansınız, siz belə eləməliydiniz. Və onda da, görün, Robert, yadızdadır Ruslan, deyir, birində oturmuşam. Deyir ya, o qızla bazdıq, qəşək qız, deyir ya, ona qardaşı var, adamı güllələyər. Robert-Robertdir. Ay, bunlar belə bizim dəliqanlılığımızdan qorxurlar, yoxsa biz hər yerdə küsədə Hindistanda kimi donbadıq qayıracaqlar biz. Tayvandakı kimi. Ay, biz gör nə tər peysər xalqıyır, peysər. Baxın, baboşa baxın, qan deyir, şəhidlərimiz elə qanı bastırmayan şəhidimiz var. Elə, baxın, baboşa baxın, içibdir, piyan olur. Nə bir, 20-30 min adam canlı baxır, baba oynayırlar. Baba. Bax, müharibədir. Baba, müharibədir. Bunların hər biri, bir başa vilayətdən şəxsən danışır, bax, bunlar. Bax, bu böyle bir şey, vilayət eyvaz oldu. Bax, qardaş, Aygün Kazımova Avropaya, Almaniyaya gəlir. Özdə hamısından bir yerdə müğənnilər konsert verməyə gəlir. Ay, nə bilim, baboş antilikot yiyib, oynamaqsa, belə şəhidliyim olar, belə Qarabağım olar, belə döyüşüm olar, belə səfərbərliyim olar, mən deyəndə bu uğraş qəhbəxanadan bardan çıxıb, bar qanunlarla ölkə idarə edir, ma inanmırsınız. Buyurun, Murad bəy, buyurun. Yox, düzdür, bəy,
ehtiyacı yoxdur, daha danışa bilərsən. Amma yəni görsən özün deyirsən. İt yəsinə qarışıb, bilinmir. Baboş buradan, şəhidlər buradan. Ay yox, mən bu qadam yox, mən bu o şəhid yaxınları var. Lap şəhid yanına yaxın olmasın. Xalqın qeyrətli oğulları var, hə? Vallah deyirəm, o talışların içindən bir dənə baboş çıxsaydı, hələ belə hərəkət, o vallah o nəfəsini kəsərdilər orada. Evinə od qoyardılar. Hə, vallah biz peysərləşdirib bilər, hə, bizi pisçünə qoydular. Və məsələ baboşların çıxmasındır. Baboş da gəlir baboş olsun da. Yəni sən düz qorursan ki, it yəsinə qarışır. Sadəcə bu xalq necə qəbul edir ki? Yəni mən birdən elə bilərlər ki, şiddətdən yanayam. Mən şiddətdən yana deyiləm. Mən qan tökülməsini istəmirəm. Sadəcə 2-3-5 nəfər ağsaqqal yoxdur. Gedib onun ağsaqqallarla söhbət eləyək ki, belə olmaz da. TikTokdur, hamı pul qazanır. Get pulu qazan da. Amma bu İlham Əliyev siyasətidir. Bax, Azərbaycanda cinsi azlığın nümayəndəsi sənsə, sənədlərini verirsən, 400 manatdan artıq pul alırsan. Hansı ki, əllərini, ayaqlarını itirən, bu boyda qalan canavar kimi oğlan, canavar kimi oğlan, hansı ki, 380 manat alır birinci qrup əlil. Amma Petuğa 400 manatdan çox pul verirlər. Şir kimi oğlanları pişiyə döndərib Əliyevlər. Pişik kimi eləyib. Buyurun. Elədir bəy, elədir. Çox doğru buyurursan. Hətta mən adamlar tanıyıram ki, demək, Qarabağda vuruşublar, canından keçirlər, yaralanıblar. Onları bir mühakimə edirlər. Onlardan biri də Mayor Ziya Kazımovdur. Mən tanıyırsan, yoxsa yox. Səsin gəlmir bəy. Bəli, Ziya Kazımov. Üstəlik, niyə onu deyirsiniz? Tofiq Yaqublunun paylaşdığı türmədə öldürdülər qazini. 2000 manada söhbəti bağladı mayor. Yəqin ki, o statusa baxmısınız, Tofiq Yaqublunun statusu. Çox acınacaqlı deyə qalmıyor, çox. Yəni, rayonlarda olsun, şəhərdə olsun, insanları elə kütləşdiriblər ki, böyle başlarını qatıblar baboşlara, maboşlara. Bir dənə buradan Qarabağ mahnısı verirlər, bir dənə oradan baboş verirlər. Bilsən, qarıb qarışdırıblar, ey qabibə, təmiz qarıb qarışdırıblar. Özün də görürsən ki, belə özümüzü aciz görsətmək istəmirəm, amma mümkünsüz dərəcə gəlib çatıb ki, insanları yanı aitmaq, başı salmaq, eşitmirlər də. Sənə də eşitmirlər. Məsələn, sən gündə neçə saat danışırsan, nə qədər səhvlər görsədirsən, səsin bağlı, nə qədər problemlər deyirsən, nə qədər problemləri üzə çıxardırsa. Bax, mənim özüm bax, bu dəqiqə danışıram. Bax, arxamda da var. Oxumadığım, görmədiyim təhsil qalmayıb. İnsan haqlarını da əzbər oxumuşam. Özüm də rəsmi bu günləri, belə deyim, insan haqları vəkiliyəm. Mən insanla bilmirəm, psixologiyanı da yaxşı bilirəm. Azərbaycan polisində də işləmişəm, dilini də bilirəm. Elə bir yeməklərdə dərman qatıblar, nə veriblər. Çox çətin, yəni Azərbaycanda şükür Allaha, şükür Tanrıya ki, heç olmasa bizlər kimi insanlar qalıyıb, özümüzü tərəfləmək istəmir. Və qeyri siyasətə qarışmayanda çoxlu ziyalı, mübariz, cəsur insanlar yenə də yetərincə var, azdır, amma var. Və bunun gücüdür ki, bu bayraq günləri hələ də dalğalanır, vallahi ilə. Əgər bu adamlar hələ olmasaydı, bəlkə indi Azərbaycan bayrağı qalmaq. Və qalmayacaqdı da. Amma indi qalacaq. Çünki bizlər var. O bayrağı ediblər bir sənin əvvəl. Nə deyim sənə? Rezin dubinka kimi ediblər də. Əyirlər o yana, əyirlər bu yana. Üstündən pul qazanırlar. Üstündən nə qədər kasıb bağların qırırlar. Bu belə ölkə idarə olunmaz da. Yəni, bizə nə olur? Bəyək bir verilişdə bir sözlə dedim. His məsələsində də. Bu adamlarda artıq his yoxdur qabildə. His deyilən bir şey yox. Yəni, bugünkü dövlət rəhbərliyində, səsin bağlıdır, polisində olsun. Deyirsiniz, bax, burada deyirsiniz, o qədər bunu uzatmanın mənası yoxdur bu. İstəyirəm, Qubad bəyə keçək. Yəni, bilirsiniz, siz gənc olduğunuz vaxtlar biz gənc. Hərəmiz bir stol götürürdük, klublara gedirdik. Ancaq hit kinolarına baxırdıq, Bruce Lee, Jack Chan, idmançılar idman kinolarına baxırdı, hint kinolarına. Yəni, bu belə Bakın borcu saxladı, şalvar nəyəğini belə uzatdı.
İndi bilirsiniz, kim nəyə meyl eləyirsə, kim hansı istiqamətdə gedirsə, o vaxt Hindistana da SSRİ dönəmində çox işçilər aparırdılar Azərbaycandan. Mənim qovumlarım da getmişdi, yadımdadır. Yox, getmək istəyirdi. Deməli, sadəcə insanları savadsızlaşdırıblar, insanları xəstələndiriblər, mədəniyyətimizi, təhsilimizi, hər şeyimizi məhv eləyiblər. İnsanlığa bir dənə insana şans qoyublar, bir dənə. Düz olsan, düzdə qalacaqsan. Ya bədənini satmalısan, ya şərəfini satmalısan, həyatda qalmaq üçün. Azərbaycanda həyatda qalmaq belə özü böyük bir qəhrəmanlıqdır. Yəni, şərəfini, bədənini satmadan həyatda qalan Azərbaycan, dünya Azərbaycanlı dünyanın milli qəhrəmanıdır. İndi isə keçək, bu millət bilirəm millət, sadəcə millətə nə lazımdır? Mövzum da onu görəyim. Aksiyalardan məsələn danışsaq, bu Qubad bəy barədə sabah nəyini edəcəksiniz? Başqa ölkələrdə nə planlanıbdır? Mən özüm də Qubad bəyin müdafiə komitəsinin üzvüyəm. Və elə bayaq statusda yazdım. Qubad bəyin yəni azad olunmayanca bütün əlimizə nə gəlirsə edəcəyik. Bir gün belə dayanmayacaq. Buna tam əmin ola bilərsiniz. Yarın sadəcə elə müdafiə komitəsi olaraq qərara gəldik. Amma 51 oldu, razılaşdı bu fikirdən bir neçə gün bundan öncə. Qərara gəldi ki, bütün ölkələrdə, aradakı mühacirlər yaşayır, aradakı Azərbaycanlılar, ziyalılar, 52 ölkə danışılıb, 52 ölkədə eyni vaxtda aksiya olacaq. İndi haradasa 3 nəfər olacaq, haradasa 50 nəfər olacaq, haradasa 10 nəfər olacaq. Amma eyni gündə Qubad bəy üçün onun azadlığını tələb edən aksiyalar keçirəcəyik. Və bildiyiniz kimi sabahları Qubad bəyin həm də doğum günüdür, sentyabrın 12-si. Yeri gəlmişən onun üçün də məmad günüdür qabirdə. Və səsin gəlmir. Bəri başdan təbrik edirəm. İnşallah gələn ad gününü Azərbaycanda bir yerdə qeyd edək, inşallah. İnşallah. Deməli, bu arada bircə dəqiqə, bir dən yadımdan çıxarıb onu demərəm. Bu arada, dəyərlə vətənlərim, Əli bəyin bir statusunu çatdırım sizə. Bu arada bilirəm ki, bu mövzulara kaniç qoyacağım daha. Yəni, Qubad bəyin mövzusuna keçir. Bu siyasi başqa materiallarımızın hamısını efirə axırıncı material ilə. Bu da Əli bəyi də təzə paylaşır. Deməli, axırı məcbur olub Türkiyə prezidenti Erdoğan da işə qarışdı ki, Paşinyanın sifariş etdiyi üçüncü, üzr istəyirəm, Rusiyanın sifariş etdiyi üçüncü Azərbaycan-Ermənistan savaşı baş verməsin. Biz əvvəlcədən bilirdik ki, təbliğ olunan savaş bizim yox, Putinin savaşıdır. Bugün isə Erdoğan Paşinyanla telefon danışığında Cənubi Qafqazda sülhdən yana olduğunu deyibdi. Putin sülhdən yana ona inam etibarı yoxdur, aydın məsələdir. Yəni, deyiləmədim, uzun sözün qısası bunu elə Əli bəy iki başlı yazıbdı. Türkiyə prezidenti Erdoğan da işə qarışdı, məcbur olub qarışdı. Görürsünüz, iki başlı yazın, rəsmində elə bir başlı yazın. Bax, məcbur olub Erdoğan da qarışdı. Deməli, Erdoğan məcbur olub qarışdısa, deməli, Erdoğanın Amerika qulağını çəkdi, Erdoğan da İlhamın qulağını çəkdi. Zəif duruma düşmüş Rusiya, bu anla İran istəmir müharibə, bu anla Türkiyə istəmir müharibə. İlham, nə olsun sənlə Cənubi Qafqaz üzrə Putinin hərbi dairəsinin komandanısan, nə bilim, əskərlikdə quruda xidmət eləyib, çavuş dənizdə xidmət eləyib, miçman olmadan general marşalı çiyninə taxmışsan. Nə olsun okruq komandirisən, okruq Erdoğan Putinin generalı rolunu oynayırsan, Cənubi hərbi dairənin komandanı rolunu. Gördün, İranla Türkiyə dedi, olmaz ha, Putin zəif durma düşüb, bizi də burada poxa salmaq ilə dalını dağıdarıq. Və gördünüz, müharibə öldü. Yenə deyirəm, ay gədələr, İlham Laçın olacaq, Zəngəzur olacaq, bunun sonu yoxdur, İlhamı dayandırmaq olmaz, nə bilim, cin, nə bilim, putulqadan çıxdı o. Delisiniz siz. Nə oldu qurbağa gönlə daş düşdü? Buyurun bəy, buyurun. Erdoğan bəy, ümumiyyətlə bilər. Mutfilm ölkədə yaşayır, mutfilm. Mozanam. Erdoğan, ümumiyyətlə, mən sənə deyim, gic adam deyil. Prosta onda hansı bir ilişkiləri var orada deyə. Bunu səndə müzakirə eləmişik çox müddət. Amma Erdoğan həmişə bu diktatorları axırda bada verib özü sudan quru çıxa biləcək adam.
inanmayın ki, bu sonda da belə olacaq. Yani, mütləq ki, axırda bunları pis söz var, istifadə eləmək istəmirəm. Zırğa qoyub çıxacaq da, yani bildim nə demək istəyirəm. Bu məsələlərdə mən düşünürəm ki, siyasətçilər daha yaxşı şərh verirlər və düşünürəm ki, sonda Erdoğan mütləq ki, demokratiyanın tərəfini saxlayıb sudan quru çıxacaq. Hər halda. Amma bugünkü gün sənin dediklərindən tam razıyam, dəstəkləyirəm. Mən aksiyaya qayıtmaq istəyirəm və Qubat bəyin sabahları bu efirə də qoşulmam. Başına dönüm, Murad bəy, adama deyərlər ki, sən Biden-lə, Amerika ilə belə düşmənsənsə, Amerikaya gavur dövlət deyirsənsə, hələ FETÖ əlbaşının hansı kətəyini öpürsən, elə indi də öpürsən, yalandan düşmən deyirsənsə o Fətullah Gülənə, xeyr ola bə, boksiyor Məhəmməd Əlinin cibliyini aldın, bəs xeyr ola orada, buradakı Türkiyədə tikdirdiyin sarayın birini də cibliyində tikdirirsən, Amerika bütün oğlanların, qızların hamısı Amerika vətəndaşıdır və xeyr ola. Düşmən düzəlir. Kasımın ağlı yoxdur, ona görə Erdoğan deyir. Erdoğan, Doğan, Doğan, Erdoğan, Doğan, Əminəni eləyiblər, Əminə. Ərəb bir tərəf, Yahudi bir şey. Türkiyəni çox geriyə saldılar. Çox, Türkiyə çox ərəbləşdi. Sabahki aksiyalara Amerikadan qatılanlar olacaqmı? Dünyada nə hansı səviyyədə gedəcək? Berlində də çox güman ki, yaxşı olacaq elə. Əfqan bəy də özü də yazmışdı və xaric eləmişdi ki, bu şeyi çoxlu paylaşaq, mən də onların aksesində. Əfqan bəydir də bu şeydə rəhbər Berlində. Dəqiq açığı bilmirəm. Deyəsən, yox. Mən biləni yox. Başqa bir təşkilatçı, deyəsən, təşkilatçı. Onda yazmışdım. Amma, baxım görüm. Amma dəqiqliklə, yəni istəyərdim bir də təkrar edeyim onların aksiyasını ki, düz olsun. Həm də dəstək vermiş olaq. Sentyabrın 12-si Berlin şəhərində. Bundestagın qarşısında Qubad İbağlıoğlu və digər siyasi məhbuslara azadlıq şüarı ilə saat 10:00-dan 18:00-a aksiya keçiriləcək. Sabah həm də saxta ittihamlarla həbs edilən Professor Qubad İbağlıoğlu doğum günüdür. Berlində və yaxında yaşayan hər kəsi aksiya dəvət edirik. Ünvan Platz der Republik 1. Siyasi məhbuslara azadlıq. Eyni şeydə mən də təsdiq edəmək istəyirəm ki, sizin bu ediş vasitəsilə ABŞ-da yaşayan, Amerikada yaşayan bütün siyasi fəalları, siyasi mühacirləri, Azərbaycanın ən azından siyasi deyilsə də, iqtisadi duruma görə qaçıb gəlib burada siyasiyə müraciət edən insanları, heç olmasa biraz, istəmirəm təhkir edin, siz deyim ki, biz namazın, biraz da sonuçta içinizdə şərəf hiss edin və Azərbaycanın dünya üzrə məşhur bir dənə, iki dənə belə professorunuz var, vallahi deyim. Şey, sözə gülmürəm. Birdən elə bəs Qubad bəy mən çox istəyən bilirsin. Amma belə bir momentdə gülmək məni götürdü. Nəyə görə götürdü? Buna görə götürdü. Siz Allah buna baxın. Rüfət Quliyev deputatdır da deyəsən. Baxın. Baxın görün nə deyir. Baxın, baxın. Nikol Paşinyan bir tərəfdən Rusiyanın əlində qalıb. Digər tərəfdən də qərbə can atır. Bu söz heç kimin ağlına gəlmirdi. Gör, nə dəyərli söz dedi aya bu. Allah Allah, bu bazar günlərdə oxuyuva bu məktəbdə. İndi baxın bunun bığına. Siz canınız bunun bığı, bir dənə bunun bığı, gün dəyməz mamışda bitən, qoca arvadın şeyində bitən tüklərə oxşuyurmu o gün dəyməzində? Bir dənə buna baxın, bığa baxın bığa. Bir yolu bunu qırx saxlamadan İlhamın bığına oxşuyur. Allah ümitsin səni. Səviyyəsiz salamlardır. Dünən bilirsən ki, qabir buna münasibət bildirəcək. Bax, dünən üçün dediyim o maşın qırmızı Chevrolet məsələsinə 3 milyon yarım adam baxıb 24 saada. İndi bilirsən ki, buna da bir 2-3 milyon adam baxacaq. Özü ki, niyə bir avr edirsən? Cəmaat post-Putin dönəminə hazırlaşır. Buyurun be. Şərəf salamlardır. Eyni zamanda da ABŞ-da yaşayan bütün siyasi mühazirləri, mən bir çay gətirim, sizə çox mani oluram, üzr istəyirəm. Birazdan Sadiq bəy, sizi qoşacam birazdan. Mən burada baxıram, çox mani oluram həqiqətən Murad bəyə. Burada məzəyib, burayı qınaqda gəlibdir. Ona görə tam ekran verim, sizi amma mən eşidirəm, özümə də bir çay gətirəm. Olur, mən deyən, aksiyan var, olsun bir. Qubat bəy, mən şəxsən tanıdığım bir insandır. Qubat bəy nəyinəsə görə deyil. Şəxsi onu tanıdığıma görə sizə bütün xalqa əminliklə deyirəm ki, bu insan qızıldan təmiz,
brilliantdan parlaq bir, nümunəli bir insan. Hər şeydən kənar. Və mən o insanlar günlərlə, saatlarla söhbət eləmişəm, gəzmişəm. Böyük bir şəxsiyyət. Həqiqətən böyük bir şəxsiyyət. Yəni professorluğundan, partiya sədirliyindən başqa bu insan böyük şəxsiyyət. Yəni belə insanın Azərbaycanlı olmağı nə deyim sizə? Yəni bir qürur mənbəyi. Həqiqətən qürur mənbəyi. İnsan idealdır. Belə ideal insanlar olmur. Mən deyərdim ki, Qulat Bəy ideal insan. Bu insan gecə gündüz Azərbaycan üçün professorluq edib. Harda bacarır Azərbaycan xeyrinə imzalar atır. Dünyanın ən yüksək universitetləri varsa, istəyir ABŞ-da, istəyir İngiltərədə, nömrə bir, yəni kralların, övladlarının, böyük şəxsiyyətlərin bitirdiyi universitetdə, iqtisadi, digərləri fərqi yox. Hamısında adam dərsdir, təsəvvür edir. O qədər savaddır, bu bunun bir tərəfidir. Bu insan bu günləri cəsurluq edib Azərbaycana geri getdikləri bütün əməllərdən hərəkət edir. Onlara şərh vermək istəmir. Və bu insan heç bir səbəb olmadı. Heç bir. Qulat bəyin zərrə qədər heç bir günahı yoxdur. Qətdiyim, əmin olum. Adım kimi əminəm, bilirəm. Yəni zərrə qədər heç bir aidiyyatı yox. Qulat bəyin həbsinin verilən ona şərh böhtanlı cinayət işindəki əməllərlə heç bir əlaqəsi yoxdur. Hamısı şərh böhtandır. Buna bütün dünya da şahid edir, təsdiq edir və hamı da onun azadlığını ona görə də tələb edir. Odur ki, yarınları tək Amerikada da bütün halda müraciət edirəm ki, çalışın hamımız nə bacarsa. Xaricdə yaxşı insanlara heç onu deyirəm. Olmasınlar küçədə, olmasın hansısa idarələrin qarşısında. Yığışın məhlələrdə, həyətdə, canlılar açın, efirlər açın. Qulat bəyin ad gündə, həm də doğum gündə. Adam həbsdədir. 50 yaşından yuxarı olan bir insandır, ziyalıdır. Bu dəqiqə həbsdədir, bəlkə də biz danışırıq. O da bəlkə 50 qoyub indi alnına, bəlkə fikir edir. Bəlkə övladlarını düşünür, bəlkə xəstəlanası üçün darıxır, bəlkə qardaşları üçün, bəlkə Azərbaycan xalqı ilə çoxdan eləmədiyi, ünsiyyət üçün darıxır. Gəlin insana xoş edək, ən azından. Gəlin bu, gəlin Azərbaycanlı olaq, ləyaqətli olaq, vicdanlı olaq. Evlərdə, küçələrdə yığışın, çay için, laf belə tort düzəldən açın, efir edin, 5-10 nəfər çıxın, Qubat bəyin azadlığını tələb edin. Bu sizdən axı, heç sən tələb eləmir, bu bir tarix yazılacaq. İnanın ki, hər tarixin dəyəri veriləcək, mütləq veriləcək. Bu, özünüz də görürüz ki, illər keçir, yüzillər keçir, Hüseyin Cavidlər, Mikail Müşriklər yox olmur, itmir, qeyb olmur. Onlar özləri bilə bilməzdir, onlar bəlkə də ölməmişdən qabaq düşünürlər ki, indi biz biraz bəlkə düzələməmişik, məsəl üçün, dırnaq arası. Onlar elə düşünmür. Amma yəni deməyə fərziyəm o. Ölüb gedəcəyi unutulacaq. Gördünüz ki, heç kim unutulmur. Hamısı qalır, hamısının heykəlləri. Biz heykəl istəmirik, sözümdür. Amma bir insan ifrazatçı ola bilməz. Yəni bir insan pul qazanıb ancaq gedib bazarlıq edib, yeyib, içib, ayaq yoluna gedib və uzanıb yatmaq üçün yaşayanmaz. Və ya tək əşya üçün yaşayanmaz. Amma mən bu həyatda demək olar, dünyanın ən bahalı qiymətlərini əldə etmiş bir şəxsəm. Hər şeyini dənəmişəm. Yaxşı evin də, yaxşı bahalı maşının da ən bahalısını. Və belə deyərdim sizə. Ən bahalısını dənəmiş bir insan. Yoxdur bunda ləzzət, dəyərli dostlar. Mən səmin edirəm. Bunda heç bir dəyər yoxdur. Alasız ən bahalı maşını bir ay sürəsiz, bezəsiz, ləzzət tapmayasız. Dəyər xoşbəxtçilik yadınızda qalsın. Bir ailədədir, bir şəxsi ailədə. Bir də vətənin dəyərlərindədir. Ona görə xahiş edirəm, gəlin sabahları vətən dəyərlərini kənara atmayaq. Professor Quba Dubadoğlu'ya azadlıq tələb edək. Yarın biz də Almanya'dakı aksiyanı artıq qeyd etdim. Yarın biz də saat 3-də Washington'da AVM-in qarşısında aksiya edəcəyik. Var olsun ki, mən son dövrlə qeyd eləmək istəyirəm ki, ABŞ-da siyasi aktivistlərin sayı xeyli artıb. Bunu sabah da təsdiq olaraq görəsiniz videolardan 5-10 artıb. Yəni, mənə gələn zəhlərin sayı qabaq 5-6 nəfər etsə, artıq 20-30 nəfərdir. Bu, onu göstərir ki, gələn dəfə inşallah 200-300 olsun. Biz bildiyimiz qədər ABŞ-da yetərincə, yəni, mən özüm araşdırma aparmışam, immigrasiyanı danışmışam, baxmışam. 100 mindən çox adam yaşayır, 100 mindən çox Azərbaycanlı yaşayır və yetərincə siyasi mühacirlər var, yetərincə. İndi gəlin, belə deyək, mehriban olaq,
Sonsa hal gerek verirler. Neyse hansısa başka bir fikirler, başka bir problemlerden, dertlerden kaçıp gelmişse. Heç olmasa vətəni unutmayın. Bu da vətənin bir parçasıdır. Eğer bu vətənin ziyalısıdırsa, ziyalı ölkənin birinci bir növrəsidir. Yanınızda kalsın. Bu bir növrəni de biz elden verə bilməliyik. Biz bıraxa bilməliyik ki, Qubat bəy orada xəstələnsin, qalsın, həbs olunsun, şəhərlənsin. Yarın ziyalı kalmayacak. Eğer biz buna sussaq, sonra ziyalılar da olmayacak. Bitib gedəcək. Biz yine yazıcılarımızı, ziyalılarımızı hamısını koruyaq, saxlayaq. Ona göre hamımızı yarınları sabah saat 3'de 12 sentyabr AVM'in karşısında gözləyirəm. Bu efirden de istifadə edib sizə bunu müraciət etmək istəyirdim. Eğer bildiyiniz, tanış, belki de bende verilişi izleyirsiniz, çox güman, yani minlərlə insan baxır verilişe. Mütləq ki, hər ikinci və üçüncü bir izləyicinin ABŞ'da bir dostu, tanışı, yaxını, qoxumu gələ bilmirsə bir digəri. Otaq yoldaşı veya kimse gelse çok büyük gurur olar. Hamımıza teşekkür ederim bu barədə. İndi Qabil Bey de. Qabil Bey buradasınız yoksa burada yoktursa yani ki çaycı. Qubat Bey'in hepsinden bir iki kelime danışa bilərik. Qubat Bey qeyd edeyim ki İngiltere'den Türkiye, Türkiye'den Azerbaycan'a gelip məlumatsız olanlar için bunu söyleyeyim. Və gəldiyindən sonra Azərbaycanda saxta pul çap etməsi, çap etdiyinə görə, yəni şərliyiblər bu barədə onu, həbs ediblər. Qubat bəyin artıq Avropa parlamentində, ABŞ-da kongresdə artıq yaxın günlərdə onun həbsinin belə deyə, müzakirə çıxardı. Onu da sizə buradan bildirmək istəyirəm. Və əmin ola bilərsiniz ki, Qubat bəyin həbsi şkalasının mübarizə şkalası get-gedə qalxma tempində artacaqdır. Buna dəqiq əmin olun. Azad olunmayacaq, əl çəkdiyi yox. Belə. Qubat bəy, Qabil bəy, sizə də Qubat bəy dedim. İnşallah Azərbaycanda belə də səhv salaq bir-birimizin adını. Çox sağ olun ki, bu efiri verdiniz, danışdıq. Mən düşünürəm ki, bu verilişi qısa edəyək. Siz də yəqin kimsə gələcək. Mən istəyirdim sizin vasitənizdə müraciət edeyim. Gələn bir işlə. Sadece telefonla bir kimsə qoşulacaq, elə də Qubat bəy sevənlərdən biridir. Qoy qoşum elə siz də eşidin, mən də eşidim. Görək nə deyir. Dəyərli vətənlərim, sabah xahiş edirəm aksiyalara, hansı ölkədə olmağınızdan asılı olmayaraq aksiyalara çox ciddi yanaşın. Salam Sadiq bəy, necəsiniz? Qonağı da salamlayıram. Çox əla qonaqdır, bayaqdan baxıram. Çox gözəl nitqi var, əla mütahiləsi var. Sənə ona görə yazdım ki, imkan ver, qoy danışsın. Sağ olun, siz də vurdurdular, diaspora Əliyevlər vurdurdu sizi. Əməliyyat oldunuz, indi görürüm, yaxşısınız indi, neysə, buyurun, buyurun, nələrsə demək istəyirdiniz siz də? Bütün, tam hələ səhətim öz yerinə gəlməyib, biraz yama düzələcək, hər şey yaxşı olacaq. Qonağı bir daha salamlayıram, əla danışır, yəni müxalifətçilərin içində tək-tək adamın qarşısına belə bir insan çıxır ki, onun danışığına belə həvəslə qulaq asırsan. Özü deyirsən ki, polissən, sən ürək yumuşaq adamsan, vəzifə verilməz, yox, bu qardaş çox da elə ürək yumuşaq adam deyil. Mən insanı tanıyan adam kimi bilirəm. Qabil bəy, Azərbaycanın vəziyyətindən danışırdınız bəyək, mənim səsim efirə gəlir mi? Hə, gəlir. Gəlir, gəlir. Azərbaycanın vəziyyətindən danışırdınız bayaq, bu gündəm yaratmaq, bu üzlən iraqların məşhurlaşdırılması, bu bir sözlə, yəni bu elmi belə ədəbi bir söz olmasa da sonradan yaranmış bir sözdür. Konkret Azərbaycan hakimiyyəti, Azərbaycan hakimiyyətində bir institut işləyir və bunlar Azərbaycan xalqını manipulyasiya eləməklə məşğuldur. Bunlar konkret Azərbaycan xalqını təkərə salıblar. Yəni bir tərəfdə deyir gülmək, bir tərəfdə oynamaq, bir tərəfdə yaz, bir tərəfdə şəhid, bir tərəfdə toy, bir tərəfdə üzdən rak, bir tərəfdə belə yüngül adamlar, 55-60-70 yaşında trollar. Yəni bu qardaş, siz də düzgün oladınız ki, Azərbaycan xalqı təkərə düşüb.
Belə bilən qanan adamlar da bizi kimi, belə əziyyət içində, zülüm içində, canı ilə təhdid olunur. Özünüz siz video zıvanda gördünüz, mən nə haldaydım əvvəllə. Mən TikTok şəbəkəsində bilirsiniz ki, canlı yayınlar edirəm. Orada da mənim canlı yayınlarım şey sizinkilərə çatır. Qubat bəyin dünən, bugün, iki gün onun şəkli ilə canlı yayın verəmişəm. Gəlmək istəyirəm indiki vəziyyətə bir iki kəlmə icazə versəz deyərdim. Bu müharibə oyunudur, bu manipulyasiyadır. Həm də bunu tam həyata keçirə bilmirlər. Niyə? Onun üçün orada şərait, zəmin tam bunlar istədikləri kimi deyil. Bax, bir Rus sülməramlısının nəzarəti olan yerdə, mən indi bir hərbici kimi bunları deyirəm, nəzarəti olan yerdə heç bir əməliyyat keçirmək olmaz. Orada bir Rus əskərinin burnu qanasa, İlham Əliyev öz evindəki uşaqlarından elə narahat deyil, Rus əskərindən daha çox narahat. Ki, orada bir Rus əskərinin burnu qanayan sahibləri bunu cəzalandırar. Bunlar müharibəni salıblar Cəbrayıl, Qubatlı o istiqamətə, dövlət sərhəddinə, yəni Laçından da biraz orada qeyd eləsək. Ermənistan-Azərbaycan dövlət sərhəddində biraz provokasiya. Opsiyon o tərəf, ağzı o tərəf, badımcanlığa, badımcanlığa. VoiceOver speaks descriptions. Hə, də ağzı belə irəməli. Oradan da Azərbaycan xalqına, düz deyilmiz Azərbaycan xalqına, hesabat vermir Azərbaycan hakimiyyəti, amma manipulyasiya edə bilmir. Yəni, heç olmasa şəhid ailələrinə, orada yarandığı tədqiqdə şəhid olacaq, şəhid ailələrinə bir hesabat vermək lazımdır ki, gələcəkdə bu nə uğrunda olub? Yəni, sən Ermənistan ərazisinə girə bilməzsən. Nə olsun ki, tarixi bizim torpaqlardır. BMT onu Ermənistan ərazisi kimi tanıyır. Sən Xankəndi uğrunda, Xocalı uğrunda, orada qalmış Ağdərə Azərbaycan xəritəsində, yəni bu alimlər bunu sübut eləyir, bu, yəni mən kitabdan oxuduğum şeydir. Ağdərə Azərbaycanın bir nömrəli gözəlliyinə görə, səfalı, yəni belə hava şəraitinə görə, səfasına görə bir nömrəli yeridir, rayonudur. Sən oranın uğrunda müharibə apara bilməyib ki, dövlət sərhədində manipulyasiya eləyəndə bunu çox da yedizdirə bilmir xalqa. Bəyək Erdoğanı qarşısınız, həmçinin Erdoğana. Erdoğandakı diktatorlarla dostluq eləyib demokratik ola bilməz. Və yaxud bu da bir söz işlətdi, demokratiya eləyəndə. Bütün dostları ətraf hamısı diktator olub, o demokratik qala bilməz. Onun da eyni vaxtda bunlarla sonu gələcəkdir. Bax belə, bunun üçün şərait yaradır. Növbəti manipulyasiyalara fikirləşirlər ki, necür eləyək ki, yəni burada bilirsiniz də, Sevinç Osman qızı o günü bir gözəl başlıq qoymuşdu. İlham Putin Paşinyanı cəzalandırmaq üçün Azərbaycanın neçə kasıb balası şəhid getməlidir. Çox gözəl belə, əla bir cümlədə hər şeyi vurgulamışdı. Burada sırf vəziyyət Ermənistanda xalq çıxıb meydana, Putini açıq-açıq söylürlər. Paşinyan da onlara şərait yaradır. Paşinyan dolayısı yolla deyir ki, Putin Ermənistana gəlsə, Haqa Məhkəməsinin qanunlarına biz tabi, onu yerinə yetirəcəm. Yəni, birbaşa deyir ki, Putini tutacam gəlsə. Bu da onları çox qəzəbləndirib. O da neyinə məlidir? İlanı Seyid Əhmədin əlinə tutub, bubusinə deyir ki, bunu döy. Bu da necə döyür? Azərbaycan uşaqlarının can bahasına. Orada da, baxın, sizə bir şey deyim. Bu Laçın Sərəf Keçid Məntəqəsinin Görüs rayonunun orada Dıx kəndi var, səhv eləmirəmsə. O kənddə Rus FSB-si xidmət aparır. Ondan sonra Gümrüdəki Rusların Gümrüdəki hərbi bazası. Əgər Ermənistan ora qoşun yığırsa, bu Rauf Ağoğlu'nun bir televiziyası var ya, Müsavat TV, onların dediyinə əgər düz olsaydı, indi Xankəndimiz adı bütün Ermənistanı almışdıq. Hər gün deyir, ordumuz irəlilərdir, girdi Xankəndiyə, nə bilim, girdi Xocalıya, ora girdi, Xankəndi nəzarətə götürdü. Bunu elə deyik. Yəni, bir nömrəli İlham Əliyev. Ay, başına dönüm, 45 yox, onu paylamağa 2 dənə erməni top ver orada. Qanım əllərimdə oldu.
Sərhəddə 10 min qoşun yığılacaq 10 noyabr müqaviləsində. Onu göstərir ki, ermənin burada bir dənə də hərbisi olmayacaq. Eyni zamanda Rus qoşunu girində bunlar da çıxacaq. Ona niyə ruslar göz yumur ki, oraya göz, naburut ora qoşun yığılarsa da şəraiti bunlar yaradır. Ona görə ki, Rusiyada, Ermənistanda rusların əlində olan, yəni Rusun təyin elədiyi bəzi generallar var ki, onları Paşinyan belə deyim də təxris eləyə bilmir, çıxarda bilmir, yerdəşə bilmir. Onlar da onların əli ilə bu təxribatları yaradırlar. Sırf Paşinyan da getsə, gətsin orada Rusun bir adamını qoysun. Rusun bir adamını oraya qoyandan sonra da ona belə deyim, jest eləməlidir. Ya Hadrutu, ya nə bilim, hansısa yeri qaytarıb almalıdırlar. Yəni bu, bunun üçündür bak, bu dəqiqə bunlar hamısı. Müharibə oyunu, müharibə orada, əgər müharibə olacaqsa elə oraya girən ruslarla olmalıdır. Ay, heç nə də olmayacaq, hər şey öz qaydasında olacaq. Bərba, deyirəm, mən o vaxtdan sən də deyən təşrifimə qoşulmuşdun ki, gəl bu İlhamın bir xalasdır qızı var, onu Paşinyan oğluna verək. Paşinyan da bir nişanlısı ölmüş qızı var, Qarabağda cəbərdilər, onu da İlhamın oğluna verək. O da İlhamın oğlu o formanlı bir evliliyiydi. Fsudun o qudalar hökuməti yaradıqdan, qudalar hakimiyyəti olur, qudalar hökuməti olmurmu? Nə tərdi, ağlına batırmı ki, hələ bir İlham nə olsun, İlham biraz varlıdır Paşinyana baxanda, nə olsun ki? Yəni, nə tərdi, bu qızını ona verdi, o da qızını bunun oğluna verdi. Olar mı belə bir şey? Onlar bu dəqiqə, məsəl üçün, Putin desək ki, özün Paşinyana hərə git, gedər. Yəni, pırsaq Putin əlindədir. Bəhud desək ki, mehribanı, yox, bəhud desək ki, mehribanı kuma kimi şeyə ver, Paşinyana verəsidir bu əcəl. Eləmi? Sonra da deyirsən, məni gəldilər, döydülər. Akşi, sonra da deyirsən, məni gəldilər, vurdular, döydülər, əməliyyat oldum. Biraz normalde danıştın, ağlını veririm sən qabilə. Sənin qanın üçün məni qabaq-qabaq eşim dönməz. İnansa, sən bir özün gördün deyil, hər sən zəngirəndir. Bildim lan. Yəni, bloka girəndə arxadan vurdular, beş parmağından. Yəni, can sağ olsun. Yəni, ölməsin, yaşadım. Öldürələrdə, cəmin ölsünlər. Mən ölənə qədər də sözüm düzüm deyəcəm. Nə qədər əziyyət çəksəm də, nə qədər zulümdən yaşasam da, elə mənim fundamentim belədir qalbı. Sən bilirsən, məni ordudan da tanıyırsan, bilirsən ki, mən orada da sözüm demişim. Oya, sən niyə bu babaların gedişatından getmirsən? Nə bilim, bu babalarımız deyir ki, işin keçənə kimi Erməniyə daydı, nə bilim, atı minişçiyə çatana kimi, göt ötbəkdən ağız şirin olmaz. Belə-belə sən niyə görə belə tərs damarına salıqsan, damardan girirsən hər yerə? Bu babaların yolda deyə getmiş. Haşimət dəyişsə, Ali Haşimət gəlsə, mən onlarla da belə ləhcə olacam. Ona görə ki, mən həmişə müxalifətdə olmalı sevirəm. Necə deyim, insanların... Bilirsiniz. Abişim, sən həmişə qaynanalıq eləyəcəksin. Hakimiyyətin insana verdiyi imtiyazlardan, yəni dövlət gücü imtiyazından istifadə eləməməlidir heç kim. Dövlətin gücün ancaq xarici təhlükələrə və əhalinin yaxşı yaşayışına istifadə eləmək olar. Dövlətin gücün şəxsi mənafiə üçün istifadə eləyən adam xalqın düşməlidir. 100% onu İlham Əliyev bilir. Şəxsin, dövlətin verdiyi bütün imtiyazları, sərvətlərin ancaq özünü gücləndirməkdir. Yəni, ətrafında 500 min adamı oliqarxlaşdırıb, xalqla arasında böyük bir oturum yaradıb, xalqın ona əl çatmaz olduğunu hiss elətdirib. Qarabağda da istədiyi manipulyasiyanı elədir, xalqı göz yaşına böyülür. Vətənpərvəri isim qaldırıb, yendirib. Məsəl üçün, vətənpərvəri isim qaldırmaq lazım olur. Bir-iki dənə əli yox, əyəqi yox, qazini çıxardırlar, Askeviya, Aybi, ora, bura, ora danışdırırlar. Mən dostum belə çarptı, dedi, arvadım yoxdur, mən gedim ölüm, sən qal. Bax, belə-belə şeylə biz də döyüşlərdə olmuşuq. Bir kəlmə sağa danışmamışam ki, mən neyləmişəm, nə varmışam. Özüm bilirsən ki, bədənimdə hər cürə xəsarət var. Yəni, belə, bəyək qardaş düz deyir. Bunlar
Onlar kanunlarıyla elə qəşə oynayırlar ki, elə qəşə iqra oynayırlar ki, hətta bunların torunu professor da düşürük, çıxır deyir ki, prezidentimizin xəbəri yoxdur. Alim adamdır, heç bundan asılılığı yoxdur. Çıxır görsün deyir ki, olub deyirsən bu yaxşı adam deyir, bu şey, qoca arvadı qucaqladı Laçında. Nə bilim, pişin başı salladı. Nə bilim, tümük də səkindi, aynı səmim adam deyib. Belə belə manipülasiyalarla milletimizi təkərə salır. Nə deyim mi mən? Yəni, bu belə belə bir insanda axırı yaxşı olmaz. Yəni, heç cürə bu, heç bir diktator dünyada öz yığıb, uğradı, pul öz yemeyibdir. Qardaşım haqqına girəm. Başqa bir sual da verin, cavab verim, mən gedim. Sən can sağlığı, qardaş. Mənim bir anam var, deyib. Azərbaycan hər yerindən gəlin, gətirdi qardaşlar. Heç birini yola vermədi. İnan Allaha, daha lal kar adam olsa da onun gözünü basıb deşəsə arvaddır. İndi sən də deyirsən ki, kim prezident gəlsə də gözünü basıb deşəcəm. Gözünü basıb deşəcəm söhbəti deyir. İnsana haqqın vermək lazımdır. İnsan əgər normal öz vəzifələri yerinə yetirsə, onun haqqını vermək lazımdır. Allah öyrətsin. Aya sən nəyi qoyub nəyi axtarırsan? Keçən cəmaatı poxa saldın, tərtər hadisələrini qabaq-qabağa durduq, açdım, töktüm, 18 adamını saldılar içəri. Ay kişi, nə danışırsan? Siyonit turşusuna görə Gədəbəyi asırlar, hələ də kəsirlər, kəndi həbs eləyiblər. Ay kişi, sən nəyi qoyub nəyi axtarırsan? Gətirib 10 kilometrə dərinlikdə şaxta qazıb bastırılası, uranium 235'in plütoniumunu getir Sumqayıtın ortasına tutuluyorlar. Sumqayıt kırılır, Sumqayıtı köçürürler. Sen de danışsan insan hakkına da. Özlerine tercih olmasın, kırılsa da vicdanına değil. 60 bin adam, məktəblərdən danışırdınız, mən statistikaya baktım. 60 bin uşaq az gedib məktəbə. Yəni soyqırımdır, uşaqlı verilmədinə görə. Millət uşaq istehsalı boşanır. Mən demək istədiyim odur ki, prezidentə dəyərin vermək olar. Yaxşı prezidentə dəyərləndirib, qiymətləndirib, sağ ol demək olar. Amma Allah ömrümdən sağ gəlsin versin. Biri durub belir, bütün Laçınlıların deyirəm, adından deyirəm, bütün Laçınlıların ömründən Allah kəsə sağ versin, deyəndə ölmə. Bütün Laçının əhalisi bu dəqiqə 80 mindir, 64 min idi o vaxtı. 80 min, 100 min civarında əhalisi var. 100 min adamın əlinin hər əsrin ömründən bir il kəsə, 100 min ili. Bərba, heç önəmli. Gelişik, Elə deyil, ki. Gör sana ne derim. Deyim, bu İlham elə deyən, o balam sana qurban, nə bilim nə deyəni nə eləyəcəm bilirsən? Gələcəkdə biz hökumətə gəlsək, İlham Əliyevin də rədd olacaq da türmədə orada burada. Deyəcəm, deyəcəm, bura, sən demişdin ömrümdən kəssin sağ, davay böyrəklərini çıxart ver, davay oranı çıxart ver, buranı çıxart ver. Bir də sana bir sual verim, adamda damar, hansı damarlar var Azərbaycan adamda damar? Damar. Adamda arterial damarlar var, kapriyal damarlar var, nə bilim, şah damarı var. Ayə, sən onları boş vericilər, ayə. Əsas ən qiymətli damardan gidir söhbət, ayə. Giz damarı, giz damarı. Ayə, qalxanvari vəzi ən qiymətli damar, damar. Estağfurullah, sümüksüz damar. Sən biləsən, ayə, İlhama damardan. Ayə, İlhama. İlhama damardan girmək lazımdır, damardan. Bildin mi, damardan girmək lazımdır. Vəssalam, nə qədər ki, İlhama bu xalq damardan girməyibdir, o bu xalq düzələn deyil. Sağ ol, var ol, başına dönüm. Alo. Təşəkkürəm, bax, kim hakimiyyətə gəlsə də, səsim gəlir mi? Hə, gəlir. Yaltaqlıqla bağlı cinayət məcəlləsinə maddə ilə vermək lazımdır, parlamentdə səs verməyə qoyub, yaltaqlığa iş düşür. Məsəl üçün, deyək, bax, bilərsiniz də, siz xaricdə yaşayırsınız, yaltaq sözü ya ingilisdə yoxdur, ya Amerikanda, heç bir dildə yaltaq sözü yoxdur. Bizdə amma o günlərin bir turuna deyirəm ki, bu nə məcburdur da, tanıyırsınız da, deyir, bu hakimiyyətə yaltaqlığı nə şərəf işidir. Yəni, o şərəf işini cinayət məcəlləsi 8 ildən 15 ilə iş düşür. Bax, belə bir şey eləmək lazımdır. Yaltaqlarda keçəri, bax belə. Hə, qağa, sağ ol. Allah canın sağ eləsin. Sən ikinizə də bir sual verim, cavab verin, efiri bitirək. Ver sualı, qardaş,
Birinci sən cavab ver. Əlim belə qaldı, yoruldum. Birinci sən cavab ver. Bax qadan alım. Bu indi qardaş müxtəlif dillər bilir, Avropaya, Amerikaya görə cavab verəcək. Sən də Potsavik məkanına görə cavab verəcəksən. Başına dönüm, bu başqa ölkələrdə varmı belə qərib seyid haqqı, ət ağa haqqı, Allah haqqı, Peyğəmbər haqqı, nəmin, İmam Hüseyin haqqı? Bir-birinə deyirlər, hamı belə deyir, imam. Bu nədən irəli gəlir? Bu insanın insana etibarı olmamağından irəli gəlir. Heç bir ateist heç kimə demir ki, xoruz haqqı, nə bu büt haqqı. Ancaq Azərbaycanda deyir, Türkiyədə də belə şey mən görmürəm də. Ay Allah haqqı, imam haqqı, ətağa haqqı, nə bilim, nə haqqı, nə haqqı. Belə şey varmı Potsavet məkanında? Siz deyin, sonra da indi bəy deyilsin. Dünyanın arasında var belə şey. İcazə verdiyim daha. O Erdoğan ki, o boşluqları dinlə doldurur, yalanla cüvaki şeydir. Bu tərəfdə rüşvət alır, millətin başına oynatır, halqın malına olur. Bu tərəfdən də o boşluğu da dinlə doldurur. Gedir meçidin qabağında yalanlatır, cüva meçidin içində yeri yoxdur, bu meçidin qabağında namaz qılır. Hə, qulağa bu sən dediyin şeylərdə biznes məmulatlarıdır. Yəni, filan qərib seyid haqqı mənim maşinimin motoru yağ yemir. Qərib seyidi qoydum motora, o yağ yiyən yerə bıraxdı getdi. Məsəl üçün, Allah haqqı bu inək 10 litr süt verir. Bax, bu belə şeylərdən ötəri olan şeylərdir. İnəyi qoydu Allahın məməsinə satdı. Bax, bu piştaxtıya qoyu satmaq üçün olan şeylərdir. Mən anlısında deyirəm ki, vicdanım haqqı. Bərba, ümumiyyətcə, Potsavet məkanında bizdən başqa and içən varmı bu? Bu, Potsavet məkanının müsəlman ölkələri. Bir dənə klyanus deyirlər də, yəni klyanus, məsələn, and içən. Klyanus deyirlər, bir də bu qazaqlar özbəylər zat deyir, bir kəlmə Allah deyirəm. Allah haqqı yox, Allah. Allah deyir, Allah dedinsə bir şey var, bu müsəlmanlar deyir, amma Azərbaycan qədər yoxdur da da. Baboşa 40 min adam baxır. 2-3 nəfər yığışıb da ostururlar belli. Allah haqqı mən belləmə. Allah haqqı. Hətta ən mırdar şeylərdə belə Allahın adını çəkirlər. Nəysə. Nə deyək? Allah bizə kömək olsun deyə bilmirəm. Buralarda Azərbaycandan başqa Türklər deyir yemin ediyorum. Vəssalam. Azərbaycandan başqa bir ölkənin bu qədər müqəddəs şeyi varsa, müqəddəs yerləri varsa, mən bir şeir yazmışam, ay, bir dəqiqə. Nə yeri idi, ha? Bir şeylərə görə bir şeir yazmışam, bu deyirlər, müsəlmanlar deyirlər ki, şey gələcək, imam var, Mehdi, gəlir bizi qutaracaq. Arvadı ərəb qayırır, Mehdi gəlib qutaracaq. Arvadı ərəb qayırmaqdan başqa şans qoymayıblar, Mehdi gəlib qutaracaq. Pul verəcək, pul olacaq verməyəcək, yoxsa ərəbi döyəcək? Hə, nəsə, şehir maxtarışın. Gəlib maxtarışın. Gəlib maxtarışaq, onu mən nəsə gözləyirəm, bura şehirlə yazmışam. Deyil, aşk deyil. Deyirlər gələsən, amma ki bir vaxt, zalimlər burada qurub tac taxt. Axır ki, deginə zühurun nə vaxt, piyada yoxsa ki, göydən gələrsən. Deyirsən gələndə yıxılacaq büt, Xameyninin qızı Fransada lüt. Belarusiyadan keçib Rusiyadan öt, Urala tullanıb seldən gələrsən. Qoy deyim, biləsən, yer üzü bəla. 70% hürür yeməyə yala. Putin əzazildir İlham bit bala, xəbər tutmasınlar, birdən gələrsən. Bəşər Əsəd xalqı qırıb talayır. Məkkədə həclər pul xırdalayır. Diktatorlar qanı qana çalıyır. Top tüfəngi asıb beldən gələrsən. Biraz tez gəlginən, tükəndi səbrim, oxunuq yasinim, qazılıq qəbrim, axır insafa gəl, dekinən bilim, işarə ver,
hansı yoldan gələrsən. Day gəl çıx, millət yığılıb cana, din bir yana qalıb, məzhəb bir yana, birinci gələrsən Azərbaycana. Yığarsan çiçəkdən, güldən gələrsən. Bu qədər. Ha. Sağ ol şair. Ağzından bal damlayır. Sağ ol, var ol. Var ol, sağ ol, sağ ol. Bey da tez-tez koşacak. Sağ ol, tez-tez koşacak sizi efere daha. Bey, siz cevap verin görey. Acaba Amerika'nın John'u deyir mi ki Allah hakkı, İsa hakkı, o biz Mesih hakkı, Musa hakkı? Buyurun. Yok, yok derim. Sadece yok derim. Bir kelimeyle yemin ediyorum dinlemez. I swear. Amerikalılar da yemin ediyorum. Vessalam. Prezident ne ter deyir elə. Onu da prezident Qurana dəlini bassın, desin ki, İmam Hüseyin haqqı sizə yaxşı xidmət edəcəm. Peyğəmbər haqqı sizə yaxşı xidmət edəcəm. Olmaz, belə şeylərdə maarifləndirməyə, düzdür, mən də belə iş aparacam, amma siz də mütləq bu vardır da. Bax, öpüşmək deyib, onu yoruşdurmaq lazım. Bənə də, öpüşmək nədir? Şey yadır, öpüşmək, bay bay. Birinci bakteriyadır, təmizlik deyil. Həm gedib gəlir, belə öpüb, bilmirsən kim ardındır, kim çıxdı. Ümumiyyətlə, düz deyil yani, kişinin öpməyi düz deyil. Yani, beldən kürəyindən birinə salam-salam olabilir, yetərlər. Və ya bu an içməkdə bunu da yığışdırmaq lazım. Bir ağırçılı bir şey. Mən ÖSNQ millətini tanıyırıq da, həm də bölkülərini. Hansı ölkədə biz qədər an içmə var? Yoxdur, qardaş düz deyil. Yəni, qazaqlar, zatlarla belə çeçənlər, dağısınlar. Maksimum deyərlər ki, bir dənə, skajı krinus Allah, belə. Yəni, bir Allah, məsəl üçün. Amma məsəl üçün, ballarımın canı. Balalarımı əlinlə cəbirə qoyun, həm aya Quranı gətirib uşaqların başına belə doluyurlar. Aya, ooo. Əta var. Deyilən vətənlər, belə baxıram, Quliyev Murad bəy də yorulub, deyilə bir ki, səhər Amerikada indi açılıbdır. Nəysə, cəmatın işi gücü var. Yox, yarın aksiya hazırlaşır, ona görə çətinlik. Aksiya hazırlaşırlar, həm də birazdan aksiya gedəcəklər. Deyilən vətənlər, dəyəli soydaşlarım, Allah sizi var eləsin, Allah sizi bəxudar eləsin. Qubad İbadoğlu barədə aksiyalara dəstək verin. Harada aksiya varsa fikir verin, Bakıda, Gəncədə olsa, deməli, yuxudan duranda bəzi rəhbərlər sağ ayağını yerə basıbsa, işlər yaxşı geçsə, yəni aksiyalar olsa, hər yerdə dəstək verin. Türkiyədə aksiyalar var. Afrikadan belə hər yerdə aksiyalar təyin edilibdir 52 şəhərdə, ona görə hazır olun. Son olaraq Murad bəy nə demək istəyirsiniz, buyurun. Mən bir anı demək istəyirəm ki, biz bir xalq olaraq Azərbaycanı bəladan qurtarmalıyıq, qarşılıq çıxmasın, bu mütləq bir şeydir. Dəfələrlə düşünürük, yorulur adam, bezir, amma mən şəxsən bir Murad olaraq əminəm ki, mən bu yoldan heç vaxt çəkilməyəcəm. Qələbə çalınmayanca bu yolu gedəcəyik. Xalqına müraciət eləmək istəyirəm ki, lütfən biz getdiyimiz yola sadəcə dəstək olun. Ziyalılarımızı, mübarizlərimizi tək qoymayın, cəsur adamlarımız. Bu sizin xalq ölkə yolunda, vətən yolunda bir tariximiz hazırlar. Təşəkkür edirəm, var olun. Son olaraq onu da deyim, burada bir nəfər yazır. Qabil bəy, Oğuz deyir ki, Manaf Ağayev sənə 5000 euro verib, sən səssiz qalmışsan. Mərhaba, mən sadəcə onu deyə bilərəm ki, Manaf Ağayev arvadını verər, 5000 euro verməz. Sağ olun, salamat qalın, var olun.